Baş sponsor Final çayı. Salam, sabahınız xeyir olsun. Saat 7.30'dur. ATV Səhər başlayır. Studiyada mən Nigar Cahangir və həmkarım, yaraşıqlı həmkarım Abbas Ağa Əlizadədir. Sabahınız xeyir olsun. Xoş gördüyü hər birinizi bəli Nigarla, gözəl həmkarımla bərabər gəlmişik ki, sizə sabahınız xeyir olsun deyə. Gəlmişik ki, sizə bir-birindən maraqlı mövzuları təqdim edək və ən əsası səhər-səhər o xoş əhval-ruhiyyəni sizə ötürək. Bəli, ən əmrisi budur. Ən əmrisi budur. Və bugün ATV Səhərdə nələr baş verəcək, nələr olacaq? Anonslara baxaq, daha sonra deyəcəyik. Gün ərzində internetdə keçirilən vaxtı 15 dəqiqə azaltmaqla immunitetimizi artıra, depresiyanı azalda bilərik. Amerikalı alimlərin yeni araşdırmasını qaçırmayın. Əl çatmaz arzu nədir? İngilis dil müəlliməsiyəm, heç vaxt olmamışam. Çox istəyərəm, Amerikada olub. Bircə arzum olub ki, baş nazir olum, o da getməyə olmamışam da. Günün sualına siz də canlı efirdə cavab verə bilərsiniz. Həyat ağacı, bambuqdan müxtəlif əşyalar hazırlayan sənətkarı ATV Səhərdə tanıyacaqsınız. Yay aylarında əsrədən tez-tez gəlirlər. Yəni, bambuq meşəsi ilə tanış olurlar. Gör, əl işlərimlə tanış olurlar. Çox maraqlı mövzulardır. Hər biri ayrı-ayrılıqda bir başqa maraq doğurur. Birazdan daha geniş təfərrüat ilə sizə bu barədə məlumat verəcəyik. Mövzu ilə bağlı orada çox gözəl sual və çox gözəl cavablar gəldi, maraqlı cavablar gəldi. Mövzumuz belədir ki, əl çatmaz arzunuz nədir? Kimisi baş nazir olmaq istəyirmiş, kimisi Amerikada olmaq istəyirmiş. İndi birazdan öyrənəcəyik görək, Abbasın əl çatmaz arzusu nədir? Sizin də əl çatmaz arzunuz bizə çox maraqlıdır. 055 214 99 94 nömrəsinə yazın, görək. Əl çatmaz arzunuz nədir? Yəni, o nədir ki, onu həmişə arzulayırsınız, istəyirsiniz, amma hələ ki, ona çata bilməmişsiniz və yaxud da ki, düşünürsünüz ki, məsələn, 10 ildən sonra mən onu eləyəcəm. Məqsəd də ola bilər, amma hələ ki, sizə əl çatmazdır bu istək, arzu. Ona görə də yazın, bizə də maraqlıdır. 055-214-99-94 bizim WhatsApp nömrəmizdir. Amma düşünürəm ki, məqsəd və arzu tamamilə ayrı-ayrı şeylərdir. Mən ona görə istəyirəm, deyim ki, yəni onu qarışdırmayam. Məqsəd ola bilər ki, mən 2 ildən sonra ali məktəbə qəbul olacam və yaxud da ki, digər pilliyə qəbul olacam. Bu məqsəddir. Amma əl çatmaz arzu biraz daha belə... Yəni, hazırda əl çatmır. Onun reallaşması sizə çox belə qeyri-real görsənir də, belə deyək. Amma yenə də yaddaşınıza həkk eləmişsiniz ki, bu olmalıdır. Mən nə vaxtı bəlkə bunu eləyə bildim və yaxud da ki, edəcəm. Ona görə də yazın fikirlərinizi, biz də səsləndirəcəyik siz yazana kimi, biz də sizi dünyada və ölkədə baş verən xəbərlərdən agah edəcəyik. Başlayıq xəbərlərlə. Xarici İşlər Naziri Ceyhun Bayramovla Amerika Birləşmiş Ştatları Dövlət Katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisi Karen Donfrid arasında telefon danışığı olub. Tərəflər iki ölkə arasında əməkdaşlıq gündəliyində duran aktual məsələləri, bölgədə cari vəziyyəti, eləcə də Azərbaycan-Ermənistan arasında sülh prosesini müzakirə ediblər. Ceyhun Bayramov bölgədə mövcud olan ən son vəziyyət, o cümlədən Azərbaycanın suveren ərazilərinə şəxsi heyət və hərbi sursat daşımaqda davam edən Ermənistanın son təxribatları və ölkəmiz tərəfindən bu təxribatlara qarşı güc tətbiq etmədən atılan addımlar barədə məlumat verib. Azərbaycan ərazilərində qeyri-qanuni fəaliyyətin qarşısının alınması məqsədi ilə Laçın yolunun başlanğıcında Azərbaycanla Ermənistan arasında sərhəd keçid nəzarət məntəqəsinin yaradılmasının əhəmiyyəti bir daha qeyd olunub. Karen Donfrid öz növbəsində Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşdırılmasının regional sülh və inkişaf üçün vacibliyini vurğulayıb. Amerika Birləşmiş Ştatlarının tərəfinin prosesə dəstək verməyə hazır olduğu bildirilib. İndi isə futboldan danışacaq sizə. Futbol üzrə Avropa çempionatının seçmə mərhələsi Davam eləyək. Bildiyiniz kimi düz 3 il bundan qabaq, 2020-ci ilin mart ayında koronavirus adlı bir virusla tanış olduq. Hansı ki, bu virus bizə müəyyən məhdudiyyətlər bahasına başa gəldi. Bugündən xüsusi karantin rejimində bəzi məhdudiyyətlər aradan qaldırılıb. Bu barədə Başnazir Əli Əsədov qərar imzalayıb. Nazirlər Kabinetinin ölkəmizdə xüsusi karantin rejimində bəzi məhdudiyyətlərin aradan qaldırılması ilə bağlı əlavə tədbirlər barədə qərarına əsasən xarici ölkə vətəndaşlarının və həmin ölkələrdə daimi yaşayan digər ölkə vətəndaşlarının, habelə vətəndaşlığı olmayan şəxslərin Azərbaycan Respublikasına girişi zamanı müəyyən olunmuş yerlərə, şənlik mərasimi keçirilən məkanlar, idman və sağlamlıq bərpa obyektləri, iri ticarət mərkəzləri, ictimai yaşı obyektləri, mehmanxanalar, şəhərlər arası nəqliyyat marşrutları və belə tələb müəyyən edilmiş digər yerlərə daxil olmaq üçün COVID-19 pasportu tələbi ləğv edilir.
Tək ki, ümumilikdə, ümumiyyətlə, koronavirus özü ləğv olsun. Baxmayaraq ki, məhdudiyyətlər xeyli aradan qaldırılıb. Demək olar ki, çox cüzi bir məhdudiyyətlər qalıb. Amma koronavirus hələ də bizləndir. Statistikası heç dürəyə açan deyil. Təsəvvürün 22 nəfər koronavirusla yoluxdu və onun qarşılığında 5 nəfər də dünyasını dəyişib. Məncə, nisbətdə böyük bir rəqəmdir. Çünki biz 5 rəqəmi minlərlə insanın yoluxduğu təqdirdə görürdük. İstənilən halda özümüzü qoruyuruq. Ehtiyat əldən vermirik, çünki koronavirus hələ ki bizləndir və sağalanların sayı da vurgulandı. Orada gördünüz siz 5 nəfərdir və test sayı da 682 olub. Ümumilikdə isə aktiv xəstə sayı 140 nəfərdir. Heç nə özümüzü qoruyaq. Hələ ki koronavirus tam getməyib, özdə 22 nəfər yoluxduğu təqdirdə 5 nəfər dünyasını dəyişirsə, Vəfat edənlərin sayı az deyil, bu çox maraqlıdır. Yoluxan düzdür 22 nəfərdir, bu biraz bizi rahatlaşdıra bilər, amma vəfat edən 5 nəfər varsa... Vəziyyət heç də yaxşı deyil, ona görə də həm immunitetimizi möhkəm saxlayırıq, həm bu aralar elədir ki, səhər soyuq olur, axşam gün orta isti olur, axşam yenə soyuq olur, yəni hava da dəyişkəndir, əynimizi də qalın geyinirik, gigiyenamıza da mütləq nəzarət edirik. Və davam edək, Səudi Ərəbistanında ümrə ziyarətinə gedən zəvvarları daşıyan avtobusun körpüyə çırpılması və yanması nəticəsində 20 nəfər ölüb, 29 nəfər isə yaralanıb. Məlumata görə Məkkəyə gedən avtobusun qəzaya uğramasına əyləc sistemindəki nasazlıq səbəb olub. Hadisə yerinə çoxlu sayda təcili yardım maşını və yanğın söndürən göndərilib. Yaralılar yaxınlıqdakı xəstəxanalara aparılıb, qəzaya uğrayan avtobusdakı sərnişinlərin Yəməndən olan ziyarətçilər olduğu bildirilir. Təsəvvür eləyin, uşaq məktəbə gedir və orada onu qətlə yetirirlər. Hətta müəllimdə söhbət 13 yaşlı yeni yetmədən və 71 yaşlı müəllimdən gedir. Düzdür, bu hadisə ölkəmizdə baş verməyib. Braziliyanın San Paulo şəhərində, məktəblərin birində bu baş verib. Belə ki, insident zamanı əfsuslar olsun ki, 13 yaşlı yeni yetmə və 71 yaşlı müəllim öldürülüb. Daha 3 müəllimi və şagirddən biri isə yaralanıb. Mühafizəçilər onu tutaraq polisə təhvil veriblər. Digər zərər çəkənlərə tibbi yardım göstərilib. Yəni, burada yəni, nə demək gözlənilməz bir haldır. Yəni... Görəsən, o məqsədin olur məktəbə, bax, belə hücum olunsun. 71 yaşlı... Niyə çalışır? Görsən, onlarda... Bilmir, yəqin təfərrüatını açıqlayacaqlar. Hər hansısa bir xəbər olsa, biz də sizə geri dönüş edəcəyik mütləq. Amerikadan bir xəbərimiz var. Amerika Birləşmiş Ştatlarının Tennessee ştatının Nashville şəhərində yerləşən məktəbdə də analoji hadisə baş verib. Atışma zamanı 6 nəfər ölüb. Qeyd edilir ki, həlak olanlardan 3-ü şagird, 3-ü isə məktəbin əməkdaşıdır. Məktəbə hücum edən silahlı şəxs də öldürülüb. Onun gənc qız olduğu deyilir. Ümumiyyətlə, ölüm anı elə bir andı ki, bilmirsən ki, nə vaxt baş verəcək, deyirsən ki, səlqəli yolumu gedirəm də. Təsəvvürün avtomobillə yolda gedirsiniz, sürətiniz də o qədər də yüksək deyil və birdən yanınızdakı avtomobilin təkəri çıxır, sizin avtomobiliniz çevrilir. Bax, belə bir qəza baş verir. Söhbət Amerika Birləşmiş Ştatlarının Los Angeles şəhərindən gedir. Orada baş verir bu hadisə. Hətta bu videonun altında şərhdə də oxudum. Çoxları yazır ki, mən indən belə deyir, mənim o maşın sürmə fobiyam daha da yüksəldi, yol fobiyam daha da yüksəldi. Çünki baxırsan ki, heç bir maniyyə yoxdur və birdən-birə gözlənilmədən bu hadisə baş verir. Və bu sənin günahın ucbatından yox, digər maşının təkəri çıxır buna görə olur. Bir də çox maraqlıdır. Bu videoya dəfələrindən baxmışam. Təkər çıxır, əvvəlcə üzü belə aşağıya keçir. Keçəndən sonra təzdən dik dayanmağı maşını uçurdur. Təsəvvürən ki, onun sürəti nə qədər olur ki, bir təkər o maşını göyə qaldıra bilir. Avtomobil, indi bilməm, sonra avtomobili sürməyə cəhd edəcək yoxsa. Çünki həqiqətən təhlükəli bir məqamdır. Ona görə... Burada demək də olmur, ehtiyatı əldən verməyin, diqqətli olun. Yəni, diqqətli olun, neynəyəcək ki, düz getdiyimiz halda baş verən bir hadisədir. Ona görə doğru yaşamaq lazımdır ki, ölüm bizi anidən, necə deyərlər, yaxalaya bilər. Ümumiyyətlə, belə bir misal var ki, bir işdə iş bir dəfə olur, ona görə də hər zaman diqqətli olmaq lazımdır. Məsələn, sosial şəbəklərdə yayılan bu video göründüdə sürücü diqqətli olmasaydı, az yaşını vura bilərdi. Çünki məktəbli birdən-birə yola atılır, xoşbəxtlikdən sürücü ona dəymir, amma yenə də yoldan çıxır, hər halda o maşının özünə dəyir, çünki özünə ziyan dəyir, çünki meşəliyə doğru keçir. Bax, Mən düşünmürəm ki, günah o uşaqdadır. Hələ, bax, validin onun sonra onu vurur. Yəni, məsələ onu vurmaq deyil. Məsələ uşağı izah eləməkdir, o yolu necə keçmək lazımdır və uşaq onu keçəndə valideyn niyə
onun əlindən tutmur. Yəni, mən əminəm ki, o məktəblini valideyn deyir ki, onu öz məktəbə özüm aparım, gətirim də uşağın təhlükəsizliyinə, təhlükəsizliyi üçün. Amma faydası olmadı. Yəni, deyirəm, sürücü orada çox yaxşı peşəkarcasına sükanı çevirdi. Və o sürücünün hansı hisslər yaşadığını təsəvvür eləyirəm. Bax, orada anidən reaksiya verməyə bacarıb. Yəni, baxın, elə analoji xəbərlərlə də davam edir. Çünki bu görüntü də elə sizə digərlərindən fərqli olmayacağını göstərəcək. Deməli, xarici ölkələrdə biz hər hansısa bir videoları görürük, çəkilsə də. Ölkəmizdə də bununla bağlı problemlər çoxdur. Piyada keçidindən keçməyən insanlar, yola qaçan uşaqlar və tez-tez yaşadığımız tıxaclar, hər birdə avtobusların gecikməsi. Amma bəzi hallarda bu ictimai nəqliyyat vasitələrinin sürücüsündən asılı olmur. Elə videoda da görürsünüz. Hər hansısa bir sürücü maşını ilə parklayıb ki, digər avtobusun sürücüləri o ərazidən keçə bilmir. Hətta bir neçəsi ardarda dayanıb. Ümumiyyətlə, küçə də dardır. Bunu nəzərə almadan orada avtomobili saxlayıb. Düzdə ola bilər, belə başa düşürəm ki, o bir neçə dəqiqəli, hətta bir neçə saniyəlik belə düşməyib. Çünki arxada digər avtobuslar belə gəlib çatıb, amma sürücüdən hələ orada səs səlir, yox idi. Ona görə də parklama eləyəndə bunları mütləq şəkildə nəzərə almalıyıq. Bir də parklanma yerləri azdır məncə. Doğrudan da şəhərdə maşını saxlamaq çox çətin bir məsələdir. Amma bu da o demək deyil ki, yol ortasında saxla ki, hər kəs səni gözləsin. Yəni, nəzərə alaq ki, avtobusları neçə-neçə sərnişin gözləyir. Tələsən, gecikən kimi, ona görə də bu məqamda mütləq diqqət olmalı. Diqqət olmaq lazımdır, biraz empatiya qurmaq lazımdır ki, mənə görə o qədər insanlar yolda gözləyir, gecikənlər olur. Davam eləyək. Ekvadorun mərkəzindəki Alausiya şəhərində torpaq sürüşməsi nəticəsində 46 nəfər itkin düşüb. Ölkənin Fövqəladə Hallar İdarəsinin məlumatına görə 7 nəfərin ölümü təsdiqlənib, 27 nəfər isə yaralanıb. Ümumilikdə təbii fəlakət zonasında 500 nəfər olub. Beynəlxalq Qırmızı Xaç Komitəsi 163 evin dağıldığını və ya zərər gördüyünü bildirib. Hadisə yerində axtarış xilas etmə işləri davam edir. Maraqlı bir xəbərdir. Diqqət edinliyək, deməli, bir neçə milyon ildən sonra, düz dinli biz görməyəcəyik, Afrikada yeni okean yarana bilər. Bu barədə Economic Times məlumat yayıb. Leeds Universitetinin alimləri bunu 2005-ci ildə Efiopiya səhralarında uzunluğu 56 kilometrdən çox olan Şərqi Afrika yarğanının aşkarlanması ilə əsaslandırıblar. Buna yer kürəsində, bura yer kürəsində kontinental çatın necə okean çatına çevrildiyini öyrənə biləcəyiniz yeganə yerdir deyə universitetin alimi Christopher Moore bildirib. Onun sözlərinə görə oxşar tipli tektonik sürüşmələr Afrika ilə Ərəbistan yarımadası arasında, Qırmızı dənizin Şərqi Afrika ilə Qərbi Asiya arasında Ədən körfəzinin formalaşması zamanı da müşahidə olunub. Qeyd olunur ki, Afrikanı ikiyə böləcək yeni okeanın əmələ gəlməsi yalnız bir neçə milyon ildən sonra baş verəcək. Yəni, nə biz görəcəyik, nə nəvələrimiz görəcəyik, nə nəticələrimiz görəcəyik, sadəcə indi deyirik də. Nəyəcək, yəni, belə bir xəbər var, amma onu bilmirik kim görəcək. Beyin xərçəngində genetik mutasiyaları aşkar etmək üçün neyron şəbəkə hazırlanıb. Bu neyron şəbəkə hüceyrələri 90 saniyədə aşkarlaya bilir. Belə ki, Diploma adlı süni intellekt əməliyyat zamanı götürülmüş şiş nümunələrini təhlil etmək üçün yüklənmiş şəkillərdən istifadə edir. Nəticədə texnologiya patoloji hüceyrələrdə genetik mutasiyaların mövcudluğunu orta hesabla 90%-dən çox sürətlə müəyyən etməyə imkan verir. Bu sınaq zamanı təxminən 150 xəstə iştirak edib. Gün ərzində internetdə keçirilən vaxtı 15 dəqiqə azaltmaqla immunitetimizi artıra, depresiyanı azalda bilərik. Amerikalı alimlərin yeni araşdırmasını qaçırmayın. Maraqlı bir mövzudur. Elə biz də hazırda bundan danışacaq. Elə bir zamanda yaşayırıq ki, insanlar öz his və emosiyalarını yalnız sosial şəbəkə, internet üzərindən bir üzə verə bilirlər. Bu da insanlarda duyğusal, emosional asılılıq yaradır əslində. Sən ümumiyyətlə düşünürsən ki, sən çox vaxt keçirdirsən. Hazırda yox. Hazırda çox vaxt keçirə bilmirəm. Bəli, Abasağan elmi işi var. Ona görə internetdən biraz uzaq düşüb, elə düz eləyirsən. Mən də düşünmürəm ki, sözün düzü doğrudan belə internet mənim bütün həyatımı alır. Çünki düşünürəm ki, insan öz-özünü idarə etməyi bacarmalıdır. Düz, yəni də sənin real həyatda daha maraqlı əyləncələrin varsa, məncə sən orada çox vaxt keçirməyəcəksən, daha çox reallığı üstünlük verəcəksən. Çünki o real ünsiyyəti, real əyləncəni məncə heç nə əvəz edə bilmir və heç kim də razı olmaz ki, yox, mən reallığı istəmirəm, gedim virtual. Düzdür, bəlkə də onu eləyənlər var, xəbərim yoxdur. Çünki onlardan xəbər olmur axı, özlərinə
öz evində əyləşir və yaxud hansısa bir məkanda başlayır. Hə, zamanını orada keçirməyə. Görək, Britaniya Universitetinin alimləri belə bir araşdırma eliblər, onlar nə deyirlər? Alimlər güclü immunitetlə sosial şəbəkələr arasında əlaqəni tapıblar. Məlum olub ki, istifadəçilər internetdəki vaxtlarını 15 dəqiqə azaltmaqla immuniteti yüksəldə, depressiya səviyyəsini aşağı sala bilərlər. Siyonsi Universitetinin alimlərinin bu təhqiqatı Journal of Technology in Behavior Science jurnalında dərc olunub. 3 ay ərzində onlar öz sağlamlıqları və psixoloji durumları barədə ətraflı məlumat verib, sosial şəbəkələrdə nə qədər vaxt keçirdiklərini yazıblar. Araşdırmalara görə sosial medianı gündə 15 dəqiqə azaltmaq sağlamlığı əhəmiyyətli dərəcədə yaxşılaşdıra bilər. Bundan əlavə, iştirakçılarda tənhalıq və depressiya hisslərinin göstəriciləri də azalıb. Təhqiqat zamanı 20-25 yaşlı 50 iştirakçı müşahidə olunub. Təhqiqat nəticəsində hətta sosial medianın faydaları da aşkar olunub. Sən demə, bu faydanı görmək üçün xüsusi zaman var. Günün ikinci yarısı, xüsusən nahar fasiləsindən sonra, yaxud gərgin iş prosesi ərəfəsində sadəcə 5-7 dəqiqə müddətinə sosial şəbəkələrdən istifadə, gərginlik və baş ağrılarınızı azalda, iştahı aça, ürək tutmasının qarşısını ala bilər. Nəticələrə görə sosial mediadan istifadənin azaldılması tələb olunan şəxslərdə immun sisteminin fəaliyyətində orta hesabla 15% müsbət irəliləyiş olub. Onlar daha az soyuq dəymə və qrip halı ilə rastlaşıblar. Bundan başqa yuxu keyfiyyəti 50% normallaşıb. Depressiya əlamətlərində 30% azalma olub. Nərmin Səfərli, ATV Səhər. Əslində o telefondan uzaq qalmaq həm də bir qədər iradə məsələsidir. Məsələn, deyirsən, vəssalam, mən nəyisə oxuyacam, hər hansı bir işi görəcəm, telefon qoyuram kənara, sonra deyirsən ki, mən baxıb, bəlkə orada nəsə var və yaxud da ki, bir bildiriş gəlir, dərhal keçirsən və bir də görsən ki, bir neçə saat keçib. Ona görə də o iradəni əslində kontrol da idarə eləmək lazımdır, o iradəni də. Bir də, indi sən bunu bilmərsən, yəqin ki, bir çox xanımların iradəsizliyi nədə üzə çıxır? Sabahdan diyetaydayım. Mən onu tez-tez eşidirəm. Xanımlar deyir ki... Məndən eşitməm səndə, düzdür. Yox, hələ ki, yox, amma... Digər əməkdaşlarımızdan eşidirəm ki, mən pəhriz saxlayacağım. Gəlin, özdə xanımlar bir-birinə bir çağırış edir. Gəlin, bərabər pəhriz saxlayaq. Düzdür, hərdən o iradə pozulur. Bir də görürsən ki, nahar fasiləsi zamanı dönər sifariş verilir. Deyirəm, olmadı ki, belə. Sonra onu da yiyəndən sonra başlayırsan vicdan əzabı çəkməyə. Mən bunu niyə yedim? Və o iradəsizliyin sənə biraz da belə vicdan əzabına çevrilir. Mövzumuz iradə gücüdür. Görək, nədir bu iradə gücü? Bununla bacarmaq olur. Sonradan bunu ümumiyyətlə insan öz-özünə aşılaya bilər, ya yox. Nədir onu necə idarə eləyə bilərik ki, idarə gücümüz, iradə gücümüz tam özünü belə doğurub göstərə bilsin? İradə gücü insana seçdiyi yoldan dönməməyə, məqsədinə sadiq qalmağa imkan verən keyfiyyətdir. İnsanın öz davranışını şüurlu şəkildə tənzimləməsi, məqsədə gedən yolda istək və ehtiyaclarını aradan qaldırılması özündən asılıdır. Bəlkə də neçə dəfə filan işi sabah edərəm, bazar ertəsi başlayaram deyə özümüzə sözləri veririk. Amma hər dəfə bir bəhanə ilə təxirə salırıq. Bunun səbəbi məqsədimizin bizi kifayət qədər motivasiya etməməsidir. İnsan məqsəd qoyur qarşısına ki, mən bu motivlərimə çatacam. O zaman insan iradi səy göstərir. İradi səy göstərərək insan fəaliyyətə başlayır. Fərq etməz, hansı işi görmək istəyirsənsə, motivlərin fərqi yoxdur ki, hansı motivi hədəf götürürsənsə, sənin yalnız dominantlıq eləyən düşüncən, yəni o qədər üstünlük təşkil eləyir ki, sənə irəli getməkdə qarşıva çıxan hər hansı bir maniyəni dəf eləyir. Ona görə insanlar bəzən deyəndə ki, iradəm zəifdir, həmin insanlar heç həmin gücdən istifadə eləmirlər. İradənizi gücləndirmək üçün hədəfinizin nə qədər əhəmiyyətli olduğunu, ona nail olduqda necə xoşbəxt olacağınızı düşünməyiniz kifayətdir. İradə gücü yaşdan deyil, insanın xarakterindən, psixoloji portretindən, arzu və istəklərindən asılıdır. Zaman-zaman insan yaşada olduqca ola bilsin ki, yorulur və bu yorğunluqla əlaqələndirir ki, çox yorulmuşam, iradəm zəifləyib. Yalnız bunu iradənlə paralel tutmaq olmaz. Çünki insanın həmin o istəkləri sadəcə elə də üstünlük təşkil etmir. Bunsuz da ötüşərəm. Bu olmasa da olar.
bunsuz da keçinərəm deyib də iradəsini belə deyək də dincəlməyə aparır. İnsan öz həyatını ağıl və iradənin köməyi ilə müstəqil şəkildə qurmalı, idarə etməli, düşünməli və qərarlar qəbul etməlidir. Mütəxəssislərin fikrincə, planlarımızın davamsız olmasının səbəblərindən biri də hədəflərimizi seçərkən gündəlik həyat tempimizi nəzərə almamağımızdır. İradə gücünü artırmaq üçün kiçik məqsədlərdən başlamaq məsləhətdir. Pis vərdişlərdən azad olmaq, həyatımızı istədiyimiz kimi qurmaq, hədəflərimizə çatmaq üçün iradə gücü bizim ən böyük köməyimizdir. Cəmilə Hacızadə, Mir Rəsul Cəfərov, ATV Səhər. Əl çatmaz arzu nədir? İngilis dil müəlliməsiyəm, heç vaxt olmamışam, çox istəyərəm Amerikada olub. Bircə arzum olub ki, baş nazir olum, o da getməyə olmamışam da. Günün sualına siz də canlı efirdə cavab verə bilərsiniz. Bəli, mövzumuz var, mövzumuzla bağlı sualı sizə də ünvanlamışıq. Əl çatmaz arzunuz nədir? Yazın, biz də onu səsləndirək. 055-214-99-94 nömrəsi. Düzdür, bu bizim həm qaynar xəttimizdir. Siz bu nömrəyə öz sosial yönümlü problemlərinizi də yaza bilərsiniz. Amma günümüzün mövzusu ilə bağlı fikirləriniz də bizə çox maraqlıdır. Yazın, görək. Bir izləyicimiz çox maraqlı mesaj yazıb. Adını qeyd eləmib, deyir ki, əl çatmaz arzum hələ ki, borcumun olmağıdır. Necə olursa, yəni, istəyirəm ki, borcum olmasın. Yəni, əl çatmaz arzusu borcunun olmamasıdır. Amma deyir, borcum olur. Necə olursa, deyir, bir manat da haradansa çıxır, borcudur qalıram da. Yəni, yəni ki, məsələ harasa. Bu çox pis bir vərdişdir. Bunu mütləq özünüzdə dəfələməlisiniz. Necə, bax, əsas olan odur da. Bütün həyatınız, yəni, onun üzərində gedə bilər və təsəvvür edin ki, siz həmişə beyninizdə və ya yatanda sizdə bir, mən kiməsə borc verməyəm. Bu çox pis bir histdir. Yəni, heç kimə arzulamıram. Amma bizə daha çox bu, real bir arzudur ki, arzulayırsınız ki, kəş heç kimə borcum olmasın. Daha belə qeyri-real, onun olması sizə çox belə xəyalən gələn bir şey olsun. Bir nəfərə, bax, bilməm indi bu nə dərəcədə əl çatmaz yoxsa yox, Sumqayıtdan bizə yazıblar. Deyir, mənim əl çatmaz arzum arıq olmaqdır. Çəkini atmaqla bağlı. Yəni, onda sizin çəkiniz yəqin yetərincə çoxdur, ona görə belə düşünürsünüz. Maraqlı mesajlar gəlir əslində. Deyir, sabahınız xeyir olsun, Biləsivarın Axayrı kəndindən yazıram sizə. Ürəyimdə bir arzum var, ona çatmaq istəyirəm. Bu il inşallah çataram, sizi çox istəyirəm, təşəkkür edirik. Amma o arzunu yazsaydınız, biz də bilərdik. Yox, arzunu yazmırlar, çünki belə bir deyim var ki, əgər arzunu desən, bu reallaşmaya bilər. Ona görə elə insanlar var ki, həmişə arzusunu, ümumiyyətlə uğrunu belə sakit, səssiz yaşayırlar. Deyir ki, deyir, mənim əl çatmaz arzum Ləman adı bir izləyicimiz yazıb. Boyumun uzanmasıdır. Bürcləri vermirsiniz, ardından soruşur. Bürcləri birazdan yayınlayacaq, narahat olmayın, bizi izləmədə qalın. Boyunuzun uzanması. Bilirsiniz, məncə bu da elə bir şeydir ki, bax, bu doğrudan əl çatmaz bir arzudur. Amma bu arzuyla da özünüzü yeyib bitirməyin. Barışmaq lazımdır. Əmin olun ki, hər birimizin öz bədənimizə bəyənmədiyimiz hansısa bir tərəfimiz var. Amma daim olaraq bunu düşünsək, təsəvvür elə deyirik ki, niyə mən boyum uzun deyil? Bizim bir qonağımız var idi. Bilməm, adı yadımdan çıxdı, kimisə onu demişdi. Dedi ki, bizim hər zaman xoşbəxt olmaq kimi bir məqsədimiz, missiyamız yoxdur. Biz həmişə xoşbəxt ola bilmərik, biz həmişə fit ola bilmərik, biz həmişə yaxşı görünə bilmərik, biz həmişə yaxşı əhval ruhiyyədə ola bilmərik. Bu normal bir şeydir. Yaşam elə bu deməkdir. Təsəvvür, elə bir insan ola bilməz ki, o desin ki, məndə hər şey idealdır. Bunu düşünə bilərsən, çünki insan özü ilə, bədəni ilə, öz düşüncələri ilə barışıq olmalıdır. Qəbul etmək lazımdır. Burada mı arzuları bir az da məqsədlərlə qarışdırırlar izləyicilərimiz? Hətta vaxtını da bilirlər. Deyir ki, sabahınız xeyir olsun, əl çatmaz arzusu bir marka avtomobilin alınmasıdır. Deyir, bu il alınar. Tək ki, alınsın. Alasın, belə sağlığına sürət. Deməli, əl çatmaz deyil. Hətta bu il onu əldə eləyə bilirsiniz. Aha. Sabahınız xeyir olsun. Mənim əl çatmaz arzum ev eşiydi. Bunu yazan Qəbələdəndir. Amma adınızı yazmamışsınız. Adınızı da yazsaydınız, əl olardı. Arzu eləyirik sizə ki, o arzunuz reallaşsın. Bizə salamlar yollayırlar. Sevilirsiniz, təşəkkür edirik, yaxşıyıq. Həmişə yaxşı olasınız. Deməli, bizə bir izləyicimiz yazıb, deyir, salam, sabahınız xeyir olsun. Balaca olanda aktor olmaq istəyirdim, amma Müşfiq adlı bir şəxs qəbul etməyib, kimdirsə, mən də tanımıram. Saatlı rayonundan, Seyidlər kəndindən Orxan Qazaxlı yazır. Kinoya çəkilmək istəyirdim, amma alınmadı. Görünür, əl çatmaz arzusu aktor olmaqdır, kinoya çəkilmək istəyib. Maraqlıdır. Salam, sabahınız xeyir olsun. Mənim arzum Mingəçevirə
getməkdir, gedə bilmədim. Bu, məncə, müvəqqəti bir alınmamaqdır. Yəni, bu heç arzu da deyil, arzu məncə. Da deyil. Bu dəfə alınmayım, gəlin dəfə alınacaq. Yəni, mingə çevirdi, yəni, çox rahat. Gedə biləcəksiniz, bu, normaldır. Onda nə var əl çatmaz olan? Deməli, deyir ki, mənim bir izləyicimiz yazır, Şamaxı şəhərindən, Həmiyyəli kəndindən yazır. Deyir, mənim əl çatmaz arzum avtomobil almaqdır, markasını da qeyd edib. Arzuma çata bilmirəm, çünki pulumu yığıram, almağa gedəndə hansısa problem çıxır, ala bilmirəm. Bu da məncə əl çatmaz olmaz. Bunu da bacaracaqsınız. Və siz bunu da əldə edirsiniz. Yəqin ki, artıq siz psixoloji olaraq fikirləşirsiniz ki, yox, mütləq ki, pulum da var, amma yenə onu ala bilməyəcəm. O hissi özünüzdə belə dəf eləsəz, məncə gedib ala bilərsiniz. Pulunuz da var. Əsas məsələ puldur, bunu da həll eləmişsiniz. İzləyicimiz biri yazıb, əslində bu da əl çatmaz arzu deyil. Deyir ki, Balaxanından Kamildir yazan bizə, deyir, mənim ən böyük arzum oğlumun böyüdüb hərbi xidmətə vətənin qorumağa göndərməkdir, öncədən təşəkkürlər. Bu, məncə, bir arzu deyil, bu mümkün olacaq bir şeydir. Əl çatmaz deyil, sadəcə zaman lazımdır. Sağ salamat gedib, sağ salamat da gəlməsini arzu edirik. Və əminik ki, sağlam ruhda da formalaşacaq o dediyiniz üçün arzularınıza sizi də özündə çatdıracaq. Deyir, Şamaxıdan bir nəfər yazıb, deyir, əl çatmaz arzum bacımın evinin olmasıdır. İnşallah olsun, nə deyirik, tezliyinə deyir, 30 ildə evi yoxdur, tək ki, bu arzusuna çatsın. Yəqin ki, hazırda onun üçün əl çatmazdır bu. Bura çox mesajlar gəlir. İndi yaxşı, mənə sən maraqlısan, ayaqlısan. Mənim əl çatmaz arzum. Sən əl çatmaz arzumdur. Düzü, dünəndən o sualı özümdə fikirləşirəm. Elə bir arzu yoxdur hələ ki, mən ona əl çatmaz qəbul edeyim. Sən niyə? Çünki nəyisə arzulayıramsa, ona doğru gedirəm və ona çatırsan, hələ ki, elə bir arzu yoxdur əl çatmaz ki, mən düşünüm ki, o mümkün deyil. Çünki həmişə nəyisə düşünürəmsə, onu fikirləşirəm, mümkün olacaq bir müddətdən sonra. Yəni, insan biraz real fikirləşməlidir. Deməyəcəksən ki, mən, nə bilim, qeyri-real nəsə eləyim, bir Şov da yox, bir sehri göstərim. Yəni, onu arzulamayacaqsan ki, sən istəyənilən halda insanın arzu istəyiləri reallığa əsaslanır, gördüklərinə əsaslanır. Bir də düşünürəm ki, çox əl çatmaz arzular bizi bir az da depresiyaya sala bilər. Çünki daimi olaraq təsəvvür elə o arzunu düşünsəm, ona heç vaxt çata bilmirsən. Ona görə bəzən istəklərimiz, yaşam tərzimiz, həyatımız, işimiz... Bizim arzularımıza yönəlik olmalıdır ki, mənim də işim buna icazə verir, statusum buna icazə verir, maddiyyatım bir az artıq olsa buna icazə verir. Amma çox belə qeyri-real olan, hansı ki o heç vaxt belə reallaşmaz, məncə o arzulara çox da qapılmaq lazım deyil. Hətta bir dəfə, burada bir izləyicimiz də yazır bizə yenə Göyçaydan, Ləçibulaq kəndindən, deyir ki, ən böyük arzum avtomobil almaqdır. Deməli, bir dəfə bir təlim idi, orada vurguladılar ki, sənin istəyin arzun nədir? Elə avtomobilə gətirirəm, onu deyir ki, avtomobil almaqdır. Deyir, avtomobil almaq üçün məbləğ var, kifayət qədər, deyir, yoxdur. Deyir, nə eləməlisən, deyir, işləməliyəm. Deyir, deməli, sən hazır ki, məqsədin, istəyin işləməyə yönəlməlidir ki, o məbləği toplayasan. Deməli, sən hazırda avtomobili istəyə bilməzsən və yaxud da ki, onu istəmirsən. Sən hazır ki, istəyin o məbləğin toplanmasıdır. Demək ki, bu mərhələli şəkildə olmalıdır. Mərhələli şəkildə. Onu eləyəndə, deyir, daha yaxşı olur. Tutaq ki, mənzil almaq istəyirsiniz, nəsə eləmək istəyirsiniz. Siz onu arzuladınız, əla, siz onu yaddaşınıza, deyir, həqiq eləyirsiniz. Amma sonraki mərhələlərdə qarşınıza məqsəd qoyun. Mən bunun üçün nə etməliyim? Tutaq ki, kimsə deyir ki, biz sorğumuzda da gördük ki, mən, məsələn, hər hansı bir xarici ölkədə təhsil almaq istəyirəm. Bu sənin arzundur, amma nədən başlamaqsan? Təhsil almaq istəyirsən, amma oxub buna hazırlaşmışsın. İlk növbədə xarici ölkədirsə, bir xarici dili öyrənməlisən ki, o addımları atasan, o arzu, əl çatmaz arzu artıq reallaşsın. Həqiqətən də çox doğru deyirsən. Elə dedin ki, bəyək sorğuda dedilər bunu, ingilis dili məlməsi ki, dili bilirəm, amma Amerikada olmaq istəyirəm. Görək, bəs paytaxt sakinlərinin, digər paytaxt sakinlərinin arzuları, əl çatmaz arzuları nələrdir? Əl çatmaz arzunuz nədir? Zeyi polis olmaq. Yəni, uşaqlıqdan arzumdur da, belə deyək. Amma ki, yəni, boy məsələsinə görə almadı. Mən arzuladıqlarımın hamısına bir-bir çatıram. Yəni, əl çatmaz deyə bir şey yoxdur mənim ümumiyyətlə lüğətimdə. Dünyanın düzəlməyə sülh olsun, əmrəmanlıq olsun. Bankda pulum batıb, uğrayıb, gedim onu alsam sevinərək. Kripto ilə milyarder olun. Evladım yoxdur, sözüm düzüm deyək. Siz üçün əl çatmaz arzu? Bəli, olmayıb. Universitet açmaq. Açam mərsəniz var? Əl çatmaz, hal-hazırda əl çatmaz. Yəni, yəqin ki, açaram nə zamanız. Xarici səyahət eləmək, Amerikaya getmək. İngilis dil müəlliməsiyəm, heç vaxt olmamışam. Çox istəyərəm, Amerikada olum. O əl çatmazdır siz? Bəli. Bircə arzum olub ki, baş nazir olum, o da getmək olmamışam da.
Vəssalam. Hamıda bir soruşsanız pul olacaq o. Əl çatmaz, yəni hamıda milyar deyil, milyar. Bəli, bəli. Əl çatmaq arzum maşın almaqdır. Əslində milyoner olmaqdır, yəni belə qəşən normal. İndi yoxdur hələ ki. Evimi tikmək. Maraqlı fikirlər səsləndi. Yəni, hər kəs üçün o əl çatmaz arzu belə başa düşdüm, fərqlidir. Amma, orada... Amma bütün hallarda gedib maddiyyata dayanırdı. Hə, maddiyyata dayanır. Çoxu, misal üçün, orada tələbə dostlarımızdan gördüm, dedik ki, avtomobil almaq istəyirəm, əl çatmazdır. Milyoner olmaq istəyirəm. Bu, əl çatmaz deyil əslində. Avtomobil almaq əl çatmaz deyil. Yetər ki, siz məqsədli, planlı şəkildə... Abasağan dedi ki, yəni, mərhələli şəkildə gedib o məqsədə yəni, çata bilərsiniz. Amma bəzən görürəm ki, kimsə deyir ki, düzdür, o da əslində əl çatmaz deyil, amma deyir ki, bu mənim üçün əl çatmazdır da, hazır ki, mühitdə, şəraitdə mən bunu eləyə bilməyəcəm. Deyir, istəyərdim ki, bir ucqar bir təbiətdə, kənddə mənim mənzilim olsun, orada yaşayayım, belə olsun, hətta bir fotosunu, videosunu paylaşır, belə olsun. Düzdür, bu da bəzən məqsəd kimi də ola bilər, gəyib bunu eləyə bilərsiniz, amma kimsə o şəraitə görə onun üçün əl çatmaz ola bilər. Yəni, məsələn, elə bir şəraitdə yaşayır ki, o mütləq şəkildə paytaxta qalmalıdır. Nigarın maraqlıdır, əl çatmaz arzusu nədir? Yoxdur elə bir əl çatmaz. Səndə də yoxdur. Yox, yoxdur. Yox. Bütün hallarda düşünürəm ki, arzularım yəni reallaşmalıdır. Bilsəm ki, hansısa arzum reallaşa bilməz, o mənə çox pis təsir eləyər. Ona görə də, yəni belə, mənim üçün əslində həyat belə, çox da belə çətin deyil də, yəni çox asandır. Sevdiklərim həmişə yanımda olsun, istədiyim, yəni nələrisə ala bilim. Yəni, düzdür, bu milyoner olmaq falan belə şeylər yox. Ki, pul heç vaxt az deyil, nə qədər çox olsa yenə də adama yəni deyir ki, bundan da çox ola bilər. Amma yəni buna belə əl çatmaz bir arzum ki, ayda o necə reallaşa bilər? Onun reallaşmasına inanmadığım bir arzum yoxdur. Məndə də yəni elə bir arzu yoxdur, bilməm indi nə dərəcədə sizə bu rahat gələcək yoxsa yox. Və əl çatmaz arzu hələ ki yoxdur. Hələ ki yoxdur və nə isə arzulamışamsa, istəmişəmsə, o olub. Düşünmüşəm ki, olmalıdır, olmasa. Ona görə də bilmirəm. Bəlkə də növbəti mərhələdir. Bəlkə elə günü sabah elə bir arzu istəyə olacaq ki, əl çatmaz olacaq. Hə. Amma hələ ki yoxdur. İzləyicilərimiz yazır, onların da fikirləri maraqlıdır. Deyir, əl çatmaz arzum var, arzu olaraq da qaldı. Oxumaq istədim, həkim olmaq ən böyük arzum idi, amma atam, anam icazə vermədi. İndi 28 yaşım var. Buradan valideynlərə səslənirəm. Qızlarınızı oxumaq arzusunu ürəklərində qoymayın. Məncə bu hələ də əl çatmaz deyil. 28 yaşı var. Eynən bunu indi doğrudan düşünmüşdüm Abasağa. Fikirləşdim ki, bax, deyək ki, hansısa bir ucqar kəndlərin birində, hansısa bir qız uşağı oxumaq istəyir və ona ailəsi icazə vermir. Deyək, bax, bu doğrudan da əl çatmaz bir şeydir. Sən bilirsən ki, səni heç vaxt oxumağa... Nə bilim, işləməyə... Amma etiraf eləyək də, statistika göstəricilər var da, biz dəfədən bu arada xəbər də vermişik. Kimsə 60 yaşında, 70 yaşında, 80 yaşında hər hansı bir universitetə qəbul olub oranı bitirib. Düz deyin də orada o artıq başqa bir mərhələdir. Sən onu bitirəndən sonra istədiyin qədər işləməyəcəksən. Düşünmüşsən ki, bəs arzuların əslində zamanı olmalıdır? Yox, təbii ki, olmalıdır. Bax, yazan izləyicimiz deyir ki, 28 yaşı var xanımdır. Deyir, mən qızımı oxuduram, yəqin ki, artıq ailəli də övladı da var. Oxudun, indi yəqin özü etmədiyini, özünə o qadağalar tətbiq olunanları övladında rahatlıqla həyata keçirə biləcək, oxudacaq. Bir də bizdə doğrudan da belə bir adət var. Valideynlər, adətən analar, özlərinin sahib ola bilmədiyi peşəni çalışırlar ki, övladları gedib sahib olsun. Məsələn, mənim anam həmişə fikirləşib ki, mənim qızım olsa mütləq o musiqi məktəbində təhsil alsın. Beləliklə də mən fortepiano sinifini bitirmişəm, amma sırf anamın arzusudur deyə, yəni onun arzusunu bir növ reallaşdırmaq üçün. Bax, indi sən dedin o xanım, görürsən, özü oxumayıb, amma mütləq ki, övladın oxumasını istəyir. Bir maraqlı mesaj da gəlib bizə. Sabahınız xeyir olsun. Gəncədən yazıram. Mirzəyevə Xumar adı bir izləyicimiz yazır. Deyir, mən istərdim ki, dünyada insanlar bir-birinin qəlbini qırmasın. Bunu arzulayır. Bu, yəqin ki, əl çatmaz bir arzudur. Bu, doğrudan əl çatmaz bir arzudur. Bu, alınmayacaq. Bu, alınmayacaq. Bu, alınan deyil. Çünki bəşər övladı olduqca təəssüf ki, istəsək də, istəməsək də konfliktlər də olur. Qəlb qırmaq da olur. Çalışın siz özünüz kiminsə qəlbini qırmayın. Bəli, onun üçün deyirlər, həmişə özümüzdən başlamalıyıq ki, ətrafda da baxalım, görək sizə. Bütün hər şeyin insan özündən başlamalıdır. Bir izləyicimiz Zakataladan yazır, Ceyhun adlı izləyici. Deyir, bir arzum qalıb, polis olmaq istəyirəm. İnşallah arzunuza çatasız. Bu, məncə əl çatmaz deyil. Oxuyacaqsınız, təhsil alacaqsınız və işinizi də işləyə biləcəksiniz. Dünyada heç nə əl çatmaz deyil, bir izləyicimiz yazıb. Bəli.
Bəli, əgər arzu istəyiniz realdırsa, məncə bu əl çatmaz deyil, bunu bacaracaqsınız. Yerdə nəyi görürsə, onu arzulayırıq da yer kürəsində, ki, bu olsun. Yer kürəsində bağlı olan arzu istəklərimiz məncə realdır. Düzdür, hətta indi elə texnologi inkişaf edib ki, digər planetlərə də belə geçməyi belə realdır. Əvvəl deyirdilər ki, o əl çatmazdır. Məsələn, indi bilirik ki, yer kürəsində güclü maqnit qasırğası günlərdir ki, var. Artıq bugün üçüncü gündür ki, davam edir. Onun təhlükə səviyyəsi son sutka ərzində də azalmayıb. Bu barədə Rusiyanın universitetlərinin birində, daha doğrusu Tədbiqi Geofizika İnstitutunda məlumat verilib. Kosmik havanın monitoring məlumatlarına əsasən yerin maqnit sahəsinin pozulma dərəcəsi G3 səviyyəsində qalmaqda davam edir. Qeyd eləyək ki, maqnit qasırğaları meteohəssas insanların səhhətində mənfi təsir göstərir. Bunun təsirini yaşlılar daha çox, hamilə qadınlar, eləcə də xroniki xəstəliyi olanlar daha çox hiss edirlər. Belə günlərdə baş ağrısı, baş gicəllənmə, ürək bulanma, əzələ və oynaqlarda ağrı və yuxusuzluq halları da baş verə bilir. Çox təəssüf ki, amma ümid edirik ki, dayanar. Bəzən o deyirləri havadan da sezirlər ki, hava yaxşı deyil, hava şəraitinə görə, misal üçün, mənim başım ağrıyır, maqnit qasırğası var və ya mənim əhvalımı körlüyür elə bugün sər-sər. Zəngli saatdan əvvəl küləyin səsini oyanmışam, çox küləyir. Küləy, eybi yox, indi küləydir də, bak ki, küləylər şəhəridir, bunu qəbul eləməli, günəşlə çıxıb artıq. Hətta mən küləyi sevməsəm də... Bakını küləyə rəğmən yenə də sevirəm. Ona görə də elə o sevgi ilə də hava haqqında məlumatı sizə ötürürük. Görək, hava şəraiti necə olacaq? Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Ara bir güclənən şimal-qərb küləyi, gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Naxçıvan şəhəri, Culfa, Ordubad, Sədərək, Şahbuz və Şərur rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gecə və səhər bəzi yerlərdə çiskinli yağış yağacağı gözlənilir. Bəzi yerlərdə duman olacaq, qərb küləyi əsəcək. Xankəndi, Şuşa, Xocalı, Xocavənd, Ağdam, həmçinin Daşkəsən Gədəbəy rayonlarında bəzi yerlərdə havanın ara bir yağıntılı olacağı, səhər tədricən kəsiləcəyi, gündüz əsasən yağmursuz keçəcəyi gözlənilir. Bəzi yerlərdə duman olacaq, mülayim qərb küləyi əsəcək. Şərqi Zəngəzur, Cəbrayıl, Kəlbəcər, Qubadlı, Laçın, Zəngilan rayonlarında bəzi yerlərdə havanın ara bir yağıntılı olacağı, səhər tədricən kəsiləcəyi, gündüz əsasən yağmursuz keçəcəyi gözlənilir. Bəzi yerlərdə duman olacaq, qərb küləyi əsəcək. Qazax, Gəncə, Göranboy, Tərtər, Füzuli rayonlarında hava əsasən yağmursuz keçəcək, bəzi yerlərdə duman olacaq, mülayim qərb küləyi əsəcək. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Axsu, Şamaxı, Siyəzən, Şabran, Xızı, Quba, Xaçmaz, Qusar rayonlarında hava əsasən yağmursuz keçəcək. Lakin gecə və səhər bəzi şərq rayonlarında yağıntılı olacağı gözlənilir. Bəzi yerlərdə duman olacaq, mülayim qərb küləyi əsəcək. Mingəçevir, Yevlax, Göyçay, Ağdaş, Kürdəmir, İmişli, Ağcabədi, Beyləqan, Sabirabad, Biləsuvar, Saatlı, Şirvan, Hacıqabul, Salyan, Neftçala rayonlarında hava əsasən yağmursuz keçəcək, bəzi yerlərdə duman olacaq, mülayim qərb küləyi əsəcək. Masallı, Yardımlı, Lirik, Lənkəran, Astara rayonlarında bəzi yerlərdə ara bir yağış yağacağı, gündüz tədricən kəsiləcəyi gözlənilir. Ara bir duman olacaq, mülayim şimal-şərq küləyi əsəcək. Ümumiyyətlə, havanın temperaturu həqiqətən yaz fəslinə görə kifayət qədər yaxşıdır. Yəni, rahatlıqla biz əslində o yüngül üzərimizə geyindiyimiz gödəkçi olsun və yaxud digər köynələr olsun, biz onları may ayında geyinə bildiyimiz halda artıq martdan geyinə bilirik. Yəni, hava şəraiti buna imkan verir. Çox xoşdur belə olmağa, necə sevinirəm bir bilsən. Tək ki, temperatur enməsin, hava şəraiti pisləşməsin, belə yaxşıdır. Pis deyil. Külək də dayansın. Havalar da isti olsun. Mövzumuz barədə bizə Güzadə xanım yazır Şəmkirdən. Deyir ki, mənim əl çatmaz arzum Məhkəyə ziyarətə getməkdir. Bunu istədim səsləndirim. Arzunuza çatmağınızı arzulayıram. Bu belə müqəddəs bir ayda. Gözəl bir ayda bütün diləklərinizə çatasız, arzularınıza çatasız. Yetər ki, bu... İstiqamətdə hər hansısa bir addımı da atasız. Belə olduğu təqdə məncə bütün arzular əl çatmaz olaraq qalmayacaq. Misal üçün də biz qış fəslində deyirdik ki, hava isti olaydı. Yəni, əl çatmaz arzu deyildi, istiydi də. Artıq havalar da isinib. Amma belə havalar çox vaxt bizi aldadır və ətrafda da görürsən ki, xeyli insan xəstələnir, hər hansısa bir virusa yoluxur. Ona görə də son dərəcə diqqətli olmalıyıq. Etiraf eləyək ki, bu günəş hələ bir az bizi allada bilər. Çünki gün orta saatlarında hava isti olur. Ümumiyyətlə, sübdən biz oyananda hava şəraiti o qədərdir. Yəni, isti olmur, bir qədər sərin olur, gün orta isti olur, axşam yenə sərin olur. Sərin olur.
Soyuq qış günlərindən sonra nihayet ki havalar isinməyə başlayır. Güneş parladıqca, küləy azaldıqca biz de isti geyimlərimizi nisbətən nazikləri ilə əvəz edirik. Mütəxəssislər deyir ki, bu aylarda havalar aldadıcı olur. Ona görə də parlaq günəşi görüb yüngül geyinməyə tələsməyin. Bir şey yaddan çıxmamalıdır ki, hələ ki mart ayı düz aprel ayının o axırlarına qədər aldadıcı günəş var. Havalar hələ o qədər də isinməyib. Əynimizi çox tez soyunuruq. Buzxanadan başlayırıq çoxlu soyuq su içməyə, soyuq meyvələr yeməyə, papaqsız gəzməyə. Belə şeylər hamısı onsuz da qışda immuniteti zəifləmiş orqanizmə birdən-birə temperatur fərqinə düşmək immuniteti çox zəiflədir. Nazilə Xəlilbəyova onu da qeyd edir ki, evlərimizdə də qapı pəncərəni tez-tez açıb yel çəkən yerdə oturmamalıyıq. Soyuq buzxanadan içkilər, soyuq meyvələr, bunları yeməyə hələ çatacaq, hələ çox tezdir. Bunlara riayət etsək, immunitetimizi də normal saxlayarıq və yaz başı tez-tez xəstələnmək, qrip vəziyyətləri falan bunların baş vermə ehtimalı azalacaq. Daha çox xroniki xəstəliklər var, mədə xorası, mədə qastritlər, mədə bağırsaq xəstəlikləri. Bu xroniki xəstəliklər də yaz başı onsuz da aktivləşir. Ona görə də bunlardan özümüzü, yenə də qeyd edirəm, bunlardan özümüzü qorumaq üçün hələlik soyunmağa tələsməmək, soyuq qidalardan və soyuq içkilərdən istifadə etməmək daha yaxşı olardı. Odur ki, soyuq havalardan onsuz da zəifləmiş orqanizmimizi daha da zəiflətməyək. İsti aylara güclü, sağlam çıxmaq üçün immunitetimizi qoruyaq. Ülviyə Qarayeva, Cavidan İlhamoğlu, ATV Səhər. Hava şəraitinə aldanmırıq, soyuq içkilər qəbul edəcəyik. Dedik, kimisə könlündən keçir də ki, soyuq içki içəcək, özünü soyuğa da verəcək. Əsas odur ki, necə istəyirsiniz elə yaşayın? Çünki sizin həyatınızda kim nə deyə bilər ki, kim müdaxilə eləyə bilər? Doğrudan. Çünki sonda deyəcək ki, mənim həyatım, mənə belə xoşdur, belə də yaşayıram və s. Özüm bilərəm, necə deyərlər. Bir izləyicimiz yazır ki, daha doğrusu elə bizim qonşuluqdan yazılar, belə deyim, Yasamaldan Ziyafət xanım yazıb ki, mən işə gedirəm. Amma bürcləri gözləyirəm. Siz heç biz icazə verərik ki, siz işə gecikəsiniz. Siz bürcü istədiniz, biz vermədik. İstəmişsinizsə, mütləq şəkildə... İşə gecikməyin, bürclərə baxın, elə gedin. Görək 12 bürcün nümayəndəsini bugün nə gözləyir. Əslində, mən həmişə bürclərə keçəndə bir qədər girişi geniş edirəm ki, qoç bürcünün nümayəndələri çatdırmırlardı. Onları birinci deyirlər axı. Yəni, ona görə onlar gecikirlər. Balıqlar həmişə çatdıra bilər, amma qoç bürcünün nümayəndəsi qaçırır. Amma yox, balıqlar da deyir ki, mən gecikirəm, balıqlar ən axırda olur. Bir də ona bax gedir. Amma düz deyirsən, o bir otaqda, yan otaqdan indi eşidənlər də gəldi ki, gəlin qoç bürcünə baxım, görün nə deyil. Və nəinki qoçu, bütün bürcləri görək, nə gözləyir. Qoç, bugün baş verənləri düzgün qiymətləndirin. Gün müstəqil iş, yaradıcılıq üçün münasibdir. Yeni vəzifədə özünü sınamaq olar. Maraqlı tanışlıq, romantik münasibətlər də ola bilər. Buğa, nüfuzlu adamlarla ünsiyyət üçün münasib gündür. Siz onların rəğbətini qazana bilərsiniz. Romantik görüş yaxşı keçəcək, uzun müddət yadda qalacaq. Bugünə ünsiyyətdə olmağa can atdığınız kəslərə görüş təyin etmək olar. Əkizlər, istənilən mübahisə hər hansı bir səbəbdən yarana bilər. Ünvanınıza deyilənlərə çox kəskin reaksiya verirsiniz, incəyirsiniz. İşdə rəhbərliklə aranızda fikir ayrılığı var. Xərçəng, xəyala qapılmaq vaxtı deyil, işlərin real vəziyyəti barədə düşünmək lazımdır. Xoşa gəlməz xəbərlər almaq ehtimalı var. Bu səbəbdən gələcək planları dəyişməli olacaqsınız. Şir, sağlam düşüncə ilə düşmənlərə qalib gəlmək mümkündür. Gün hüquqi və maliyyə məsələlərinin həlli üçün münasibdir. Qız, şəxsi münasibətlər sahəsində müsbət meyillərin təsiri üstünlüyü təşkil edir. Bir çox əlaqələrinizə sanki ikinci nəfəs verəcəksiniz. Hansısa çoxdan yaranmış problemlərin həlli ilə məşğul olacaqsınız. Tərəzi, diqqətli olun, sayıqlığı itirməyin. Bugün vacib, maraqlı, əhəmiyyətli hadisələr baş verə bilər. Tələsik qərarlar qəbul etməyin, pul üstündə mübahisə edə bilərsiniz, sizi bədxərcliyə görə qınayınlar. Əqrəb, günün emosional mənzərəsi qeyri-sabit olacaq, günün ikinci yarısı işgüzar fəallığınız azalacaq. Siz həlli vacib problemləri unudub, yaxşı vaxt keçirəcəksiniz. Oxatan, gün şəxsi xarakterli məsələlərin müzakirəsi işgüzar danışıqlar üçün münasibdir. Planlaşdırılmamış səfərlər ola bilər və onlarla bağlı ciddi xərclər istisna olunmur. Oğlaq,
Uğursuz gündür, inatkarlıq istər-istəməz əvvəlki problemləri həll etməyə kömək edəcək. Xüsusilə günün ikinci yarısında sükan arxasında olarkən ehtiyatlı olun. Dolça, yaradıcılıq potensialı artır, yeni uğurlar gözlənilir. Gün daha təcrübəli həmkarlarla birgə fəaliyyət üçün məhsuldardır. Günün ikinci yarısında planlaşdırılmamış görüş arzu edilməzdir. Balıqlar, gəlirlərin xeyli artmasına nail olmaq və ya işlənmək üçün əlverişli gündür. Nüfuzlu insanlar arasında yeni müttəfiqlər tapmaq faydalı olacaq. Gün işgüzar görüşlər və yeni tanışlıqlar romantik görüş üçün münasibdir. Bürcləri izlədik. İndi isə sizin yazdığınız mesajları səsləndirəcəyik. Görək, sualımızı necə cavablandırırsınız? Hansı fikirləri səsləndirmişsiniz? Əl çatmaz arzunuz nədir? Hansıdır? Nədən ibarətdir? Yazın, biz də səsləndirək. Yazıb xeyli tamaşaçı. Amma bir izləyici yazıb ki, Abasağa bəy, çox sağ olun, mən quş bürcüydüm. Doğrudan deyirsiniz. Bak, görürsünüz, mən sizi düşündüm. Mən bunu ümumiyyətlə hər dəfə düşünürəm ki, Qos bürcünün nümayəndələri çatdırmırlar izləməyə. Ona görə bir qədər geniş danışmaq lazımdır o bürcləri təqdim eləyəndə. Bir izləyicimiz necə yazıbsa elə də oxuyacağım. Deyir ki, Ağcabədən yazıb bizə, ən böyük arzum 2-nin 3-ə balaca bir salonum olsun istəyirəm. Aha, hə, gözəllik salonu yəqin açmaq istəyirəm. Hər halda, hər halda. Maraqlı arzudur, amma 2-nin 3-ə niyə? Özü 2-nin 3-ə. Heç olma bunu bir, nə biləmi? 2-nin 3-ə balacadır da. Çox balacadır, 2-nin 3-ə. 1-2, buradan da oraya 3-məkdə balacadır. Biraz geniş eləyin. Biraz böyük istəyin ki, necə deyərlər, böyük istəki yenə çox balac olsun. Heç olmasa 2-nin 3-ə düşsün də ən azından. Amma məncə bu əl çatmaz arzu olmasın sizin üçün. Bir qədər məbləq toplayın, məqsəd yönlü şəkildə addım atın və sonunda o arzunuz əl çatan olacaq sizin üçün. Yazırlar ki... Çox şey yazırlar əslində, amma bilirsən, onu oxuyanda da maraqsız olur deyə, elə oxuya bilmək, hər şeyi daha belə dolğun, ətraflı yazın, adınızı yazın ki, biz də onu... Adı çox vaxt yazmır izləyicilərimiz, düz deyindir, biz ona görə işini deməyəcək, amma yazdığınız təqdirdə də yaxşı olar, maraqlı olar bizim üçün də, görə bizə yazan kimdir, nömrədən də bəzən bəlli olmur orada, yerləşdirdiyiniz şəkildən də bəlli olmur, ona görə də yazın, biz də onları səsləndirək. Salam, sabahınız xeyir, Abasağa bəy, sizi çox sevirik, bilirsən, biraz paxıllıq hissi olurdu ya, tam da belə oxuya bilmirəm. Alınmadan, təşəkkür edirəm bu sevginizə görə, yenə deyirəm, hər dəfə onları oxuyanda biz şərəf duyuruq. Çox sağ olun ki, izləyirsiniz, o sevginizi bizə etiraf edirsiniz, o sevgidən ilhamlanırıq və sizə o xoş əhval ruhiyyəni hər gün ötürürük. Deyir ki, mən əl çatmaz arzum, digər bir izləyicimiz kimi, həc ziyarətinə getməkdir, hələ ki, arzu olaraq qalıb. Sonra da yazır ki, ay sizin elə yazıb, ha, qadozu alım, niyə əkizlər bürcü haqqında yaxşı söz demirsiniz? Valla, ulduzlar nə deyirsə, mən də onu səsləndirirəm. Biz onu demirik, yəni ulduzlar dediyini deyirik, tezliklə o arzunuza çatasız, əl çatmaz olaraq qalmasın, məqsədinizə doğru addımlayın, vəssalam. Sabahınız xeyir, mənim 55 yaşım var, oğlumun 10 yaşı var. Əl çatmaz arzum oğlumu böyüdüb toyunu görmək, ev eşik sahib olsun, sənət olsun, gözüm arxada qalmasın deyir. Əl çatmaz arzu olaraq olmayacaq, məncə elə siz bunu da görəcəksiniz. Əsas oldu ki, hədəflənin, köklənin ki, övladınız böyüyür. Hələ nə yaşınız var? 55 yaşınız var və oğlumunuzun 10 yaşı var. Mən əminəm ki, siz düşünürsünüz ki, bu biraz gecdir. Yox, gec deyil, məncə də gec deyil. Heç də gec deyil, narahat olmayın. Tam rahat həyatınızı yaşayın, övladınızın da xoş günlərini də görəcəksiniz, niyə deyil? Bir izləyicimiz yazıb ki, Abasağa bax deyir ki, nəyə görə mənim mesajımı oxumadınız? Halbuki Abasağa onu oxumuşdu bayaq. Hansı mesajdır? Sən demişdin ki, bacımın evi olsun istəyirəm, 30 ildir yoxdur. Onu oxudum, 30 ildir yoxdur, hətta yadımda da görürsünüz, 30 ildir evi yoxdur, bacımın evi olsun. Biz də arzuluyuruq, diliyirik ki, tezliyindən 30 il artıq elə, 30 il olaraq da qalsın, tezliyindən öz evini alsın, evində olsun. Bir izləyicimiz yazıb ki, hava belə qalsın. Yəni, belə gözəl qalsın. Çünki deyir, aranda taxıl sahələri susuzluqdan yanır. Ona görə qoy yaxsın, Rauf biləsi varlı. Hə, yaxşı, yaxsın deyirsiniz. Yəqin onların yaşadığı ərazdə yağış yağır, belə baş uçdum hazırda. Yəqin ki. Yəqin ki, amma nəzər alın ki, yağış hər gün yağmayacaq da. Fasiləsi olur da hərdən də. Ümumiyyətlə, arada fasilə vermək lazımdır. Elə biz də qısa fasiləyə ayrılacaq, amma baş sponsorumuz olan Final Çaydan danışmaq istəyirəm. 30 ildir ki, həyatımızda olan Final Çay öz keyfiyyətini qorumaqla bir klassikaya çevrilib və ölkəmizin bütün bölgələrində sevilərək içilməkdədir. İllərdir dəyişməyən keyfiyyəti və dadı ilə Final Çay doğrudan da klassik olmağa layiqdir.
İllər ötsə də, insanlar və məkanlar dəyişsə də, final çayı ilk günkü keyfiyyətini, orijinallığını, ləzzətini və təbiliyini qoruyub süfrələrə dad qatan özəl günlərimizdə, söhbətlərimizdə sirdaş olan və ölkəmizin bütün bölgələrində sevilər içilən final çayı öz dolğun bergamot ətri və dadı ilə çaysevərlərə fərqli hisslər yaşadan yeni Ultra Earl Grey çeşidini təqdim edir. Təbii bergamot ətri çaya xüsusi qeyri-adı xoş ətir və dad verməklə yanaşı, nostalji anlar da yaşadır. Final çayı o bir klassikadır. Qısa fasilədən sonra görüşürük, fikirlərinizi yazın, səsləndirəcəyik. Sabahınız xeyir olsun, xoş gördüyü hər birinizi. Yaz fəsli artıq başlayıb bir neçə gündür və ümumiyyətlə yaz fəslini biz fevral ayından duymağa, sezməyə başlayırıq. Niyə? Səmənini cücərdirik, səmənini böyüyür, boya başa çatır və sonra çoxunun əli gəlmir ona açın. Deyir, axı, hayıfdır, o necə atılır? Həm də bu ümumiyyətlə olmaz, çünki səməni bir növ torpağın oyanışı deməkdir. Bərəkət buğdadan hazırlanır deyə onu belə atmaq olmaz. Düzü deyim, biz həmişə nə edirik? Səmənini aparırıq, binamızın qarşısındakı torpaq əraziyə yerləşdiririk, qazırıq bir qədər, yəni torpağa qoymuşsun. Amma çox vaxt onu suya da atırlar. Suya da atırlar, bir neçə gündən sonra suya da atırlar. Elə hazırda bizdə o səməninin suya atma prosesini göstərəcəksə canlı olaraq. Gözəl Göyçək Ruhiyyə Balakişeva hazırda görək səmənini hara atacaq. Ruhiyyə, sabahın xeyir olsun. Ruhiyyə, xoş gördük. Buyur. Salam, sabahınız xeyir, Abbas ağa və Nigar. Sizi və bizi izləyən bütün tamaşaçılarımızı salamlayıram. İndi sizi səməni ilə salamlayıram, düzdür. Bildiyimiz kimi Azərbaycanın müxtəlif qədim adət-ənələri var. Bunlardan biri də səmənini suya atmaq adət-ənəsidir. Hansı ki, biz bu adət-ənəni daha çox rayon yerlərində müşahidə edirik, bölgələrdə müşahidə edirik. Belə ki, belə bir deyim var ki, səmənləri bayram bitəndən sonra, bir neçə gündən sonra onu suya atırıq ki, arzumuz real olsun. Suya atmamışdan əvvəldə bir istəyimiz, bir arzumuz olur və ondan sonra səmənini suya qoyuruq. Elə bununla bağlı yanımda İlhamə xanım var ki, hansı ki o folklorşünasımızdır. Yanına yaxınlaşmaq istəyirəm. Salam İlhamə xanım. Siz bununla bağlı nə deyə bilərsiniz, nə düşünürsünüz? Novruz bayramını səmənisiz təsəvvür etmək mümkün deyil. Qədim insanların düşüncəsində səməni həm də bitki və ağac kultudur. İnsanlar bitki və ağac kultuna da inanırlar. Səmənini qoyurlar ona görə ki, səməni bolluq, bərəkət, ruzudur. Həm də torpağın oyanışını bizə bildirəndir, yazın gəlişini bizə bildirəndir. Səmənini bayramdan bir neçə gün sonra suya atırlar. Bu da su kultuna olan inancdan bağlıdır. Burada üç kultun birləşməsi var. Su kultuna olan müqəddəslik və bitki və ağac kultudur, həm də torpaq kultudur. Hər üçün suyun müqəddəsliyində suya inam, suya tapınmaq, suyu müqəddəs sayaraq onda diləklərimizin və arzularımızın çin olması ümidinin gerçəkləşməsidir. Su bizim həm də arzularımızın reallaşdığıdır. Bundan əlavə Novruz bayramı ümumiyyətlə arzu və diləklərin, istəklərin çin olduğu bir bayramdır. Quba bölgəsində Novruz bayramından sonra izdihamlı şəkildə insanlar suyun ətrafına toplaşarlar və əllərində tutduqları bu səmənini suya tapşırarlar, suya verərlər ki, il boyu onların arzularını su gerçəkləşdirsin. Növbəti ildə hətta həmin suyun ətrafına gələrək arzuları yerinə yetən insanlarımız şirniyyat paylayırlar. Hər kəsin Novruz bayramı mübarək olsun, arzuları çin olsun. İnşallah ki, arzuları reallaşandan sonra. İlhamə xanım, mən sizə bir sual vermək istəyirəm. Bəs elə insanlar var ki, su ərazisində yaşamırlar. Bəs onlar səmənini necə eləsinlər? Təbii ki, bu Quba bölgəsində suya atma var, suya tapşırma var səmənini. Amma qərb bölgəsində biz səmənini torpağa tapşırırıq. Çünki səməni bildiyimiz kimi, həm də qədim insanların düşüncəsində toxumun bar verib-verməməsini müşahidə etmək məqsədi ilə cücərdilibdir. Və bu da torpağa verilir. Ona görə ki, torpaq ruzulu, bərəkətli, bol olsun. Bəzi ağbirçək nənələrimiz isə səmənini damın bir hündür yerinə qoyarlarmış ki, orada quşlarımız bərəkət olaraq həmin səmənini götürsünlər və deyilənə görə quşlar bütün ildə onların arzularının çin olmasını car çəkmək istəyirlər. Səməninin bir də suya atılma rəmzinin əsas mənaları biri də su onların arzularını aparıb torpağa bolluq, bərəkət, ruzuluq verməyə inancına gətirib çıxarır. Təşəkkür edirəm İlhamə xanım. Elə isə mən istəyirəm ki, əlimizdəki səmənini İlhamə xanımla bərabər biz qoyaq suya və bir dilək tutaq. İnşallah gələn ilə kimi o istəyimiz reallaşar. Torpaq kultu, su kultu və bitki kultu.
oldu. Bizim arzularımızı çiğnettin. İnşallah. Növbəti ildə reallaşdın bizə şirniyat paylaşdın. Bütün arzuların gerçekleşmesi dileğiyle sağ olun. Bizden bu kadar. Elə Ruhiyyənin və bütün arzusu olanların arzularına, dualarına amin deyirik. Nə gözəl. Amma bu demək deyir ki, hər biriniz gedəsiz o, o parka bütün təsəvvürlə gün ortaya doğru park bütün səmənlərlə dolu olacaq. Ruhiyyə sadəcə olaraq bunu simvolik olaraq elədi. Və təbii ki, o atın axar suya atılmalıdır. Bölgələrdə bu rahatdır. Niyə çaya ata bilirlər, axar suya atılır. Amma kimdə yoxdursa, orada da deyildiyi kimi, torpağa, bir qədər torpağı qazıb, oraya yerləşdirə bilərsiniz. Torpağa bilərsiniz. Yəni, qarışsın. Ona görə, o yenə deyirik, o simvolik olaraq orada suya yerlə. Gördünüz ki, atmadı belə. O süni gölün ortasına sadəcə oraya yerləşdirdi və birazdan da götürəcək. Axar suya atacaq və yaxud da ki, torpağa. Torpağa yəqin ki, sadəcə olaraq biraz görüntü üçün və əslində adət necədirsə bunu göstərmək üçün biz bunu elədik. Belə... Bu adətdir də, bu bir tarixdir. Tarixi yaşatmalı, maraqlı adətlərimizdən biridir. İndi yenə tarixə nəzər salacaq, amma burada müxtəlif hadisələrdən danışılacaq. Bəli, vaxtı ilə bu vaxt, yəni martın 28-i nələr baş verib, tarix bu günü necə yadda saxlayıb? Martın 28-i ölkəmizdə Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşları Peşə Bayramını qeyd edir. 1919-cu il martın 28-də Azərbaycan Demokratik Respublikası Hərbi Nazirliyinin baş qərargahı tərkibində ilk xüsusi xidmət orqanı olan Kəşfiyyat və Əks Kəşfiyyat bölməsi yaradılıb. Ümumilli lider Heydər Əliyevin 1997-ci il martın 23-də imzaladığı sərəncama əsasən, hər il martın 28-də Azərbaycan Respublikasının təhlükəsizlik orqanlarının əməkdaşları Peşə Bayramını qeyd edirlər. 1797-ci il martın 28-i ilk paltar yuyan maşının patentləşdirilməsi ilə yadda qalıb. Taxtda yeşik və hərəkət edən çərçivədən ibarət bu qurğu sonralar təkmilləşdirilərək 1851-ci ildə fırlanan barabanla əvəzlənib. 1837-ci il martın 28-də Chicago-ya rəsmi olaraq şəhər statusu verilib. Hazırda əhalisinin sayına görə Amerika Birləşmiş Ştatlarının 3-cü şəhəri olan Chicago-nun əsası 1833-cü ildə qoyulub. 1483-cü il martın 28-də İtaliyalı rəssam Rafael Santana-dan olub. Avropada klasik rəssamlığın əsasını qoyan Rafael, parça üzərində bəzəklər qoyaraq divar örtüklərinin hazırlanması üsulunun da yaradıcısıdır. 1986-cı il martın 28-də məşhur pop müğənni Lady Gaga anadan olub. Karyerasına 2008-ci ildən başlayan müğənninin musiqi topluları dünya çartlarında dəfələrlə ön sıralarda yer alıb. Keçirilən sorğulara görə musiqiçi 100 məşhur qadın siyasında 4-cü mövqədə qərarlaşıb. Lady Gaga 2015-ci ildə ölkəmizdə keçirilən ilk Avropa oyunlarının açılışında da iştirak edib. Gözəl günləri yaşayırıq. Həqiqətən də bu gözəl günlərin özəlliyi məsələ Ramazan ayındadır. 6-cı gününü yaşayırıq. 15 saata yaxın oruç tutanlar artıq Ramazanın rejiminə öyrəşmiş sayılırlar. Çünki demək olar ki, bir həftəyə artıq yaxındır. Hər gün axşam saatında yeyilən qidalardan sonra məlumdur ki, əksəriyyət özünü halsız, yorğun hiss eləyərək fiziki aktivlikdən də uzaq durur. Həm qeyri-sağlam tələsi qəbul edilən, həm də yemək yedikdən sonra hərəkətsiz qalmaq sağlamlıq üçün ciddi təsir göstərə bilər. Elə sıradakı materialımızda da Ramazan ayında aktiv həyat tərzinin olmaması orqanizmimizə necə təsir eləyə bilər? Bax, bundan danışacaq. Yazın ilk günlərinə təsadüf edən Ramazan ayında 14-15 saat saxlanılan orucluq müddətində fiziki aktivlik bir qədər azalır. Əksəriyyət axşam iftardan sonra da hərəkətsiz olur. Yeməkdən sonra ya ekran qarşısında, ya da oturaq vəziyyətdə telefonda vaxt keçirirlər. Bəziləri isə elə yeməkdən sonra birbaşa yuxuya gedirlər. Mütəxəssislər bunun ciddi narahatlığa səbəb olduğunu bildirir. Əgər biz birdən-birə çox yeməyə başlayırıqsa, birincisi yeməyimizin qaydasını bilməyəcəyik. Çünki doymaq hissiyatımızı itiririk və tez-tez yemək və çox yeməyə başlayacaq. Təzyiq qalxması, şəkər qalxması, mədə bağırsaqda ciddi ağrılar başlaya bilir. Çünki həzm edə bilmir və çatdıra bilmir bunu. Ona görə də aramdan və çox az-az qida şəklində yeməliyik və qidaları da seçim etməliyik. Şirniyyat, çay, bunları geç saatlara salmasaq daha yaxşı olar. Çalışdığımız qədər karbohidratdan uzaq durmalıyıq. Karbohidrat
çörək, xəmir xörəkləri verməşir, bunlardan uzaq tutmalı. Həzm sistemini yaxşılaşdırmaq məqsədi ilə qatıq istehlakı artırılmalı və daha çox meyvə tərəvəzlərə üstünlük verilməlidir. Maye olaraq bitki çayı, az şəkərli kompot, ayran, süd kimi məhsullar da Ramazanda həzm sisteminin fəaliyyətini yaxşılaşdırır. İftardan 1 və ya 2 saat sonra 30 dəqiqə yerimək və ya yüngül idman hərəkətləri də etmək mütləq lazımdır. Mədəsində xora olanı gördük, gastrit olanı gördük və onlara biz icazə vermədik artıq Ramazan ayının davam etməsinə, çünki çox böyük fəsad yarada bilər. Hər kəs diqqətli olsun, əgər ağrı yaranırsa, bunu 1-2 günlük və yaxud da hər hansı bir dərman qəbul edib də onu keçirtməsinlər üstündən, çünki çox böyük fəsadlar yarada bilər. Acılı, istiotlu, qızardılmış qidalar üstünlük verilməməlidir və qidalar arasında məsafə verilsə daha yaxşı olar. Təbii ki, hərəkət edilməsi lazımdır, yürüyüş edilməsi lazımdır ki, mədə bağırsaq sistemi zərər görməsin. Orucu açlıqdan sonra həddindən artıq yemək yemək həzm sisteminin fəaliyyətini pozur və şişkinlik, qəbizliklə nəticələnir. Həkim bildirir ki, Ramazan ayının ilk günlərində artıq müraciət edənlərin elə əksəriyyəti mədə xəstəliklərindən əziyyət çəkənlərdir. Mədə xorası, qastrit kimi problem yaşayanların isə ümumiyyətlə oruc tutmamaları tövsiyə olunur. Asuman Pünhan, Teymur Hüseynov, ATV Səhər. Tutulan bütün orucların qəbul olmasını diləyirik. Nə xoş ki, belə bir günlərdə də sizlə görüşürük və çatdıracaqlarımız var, deyəcəklərimiz var. Mədəniyyət Nazirliyi və Heydər Əliyev Mərkəzinin təşkilatçılığı ilə ümumili lider Heydər Əliyevin 100 illik yubiley tədbirləri çərçivəsində 20-21 aprel tarixlərində Azərbaycan kinosu 125 reallıq çağırışlar və hədəflər mövzusuna həsr olunmuş kino forumu keçiriləcək. Forum Heydər Əliyev Mərkəzində baş tutacaq, daha ətraflı indi biləcəyik. Azərbaycan Kinematografçılar İttifaqının katibi Əli İsa Cabbarov bildirib ki, gələn ay keçirilməsi nəzərdə tutulan kino forumundan ittifaqın gözləntiləri böyüdü. Azərbaycan kinosunun 125 illiyidir bu il, həm də Azərbaycan Film Studiyasının 100 illiyidir. Yubileylər həmişə təkcə bayram üçün yox, səbəb deyil, həm də keçirmiş onun analizi üçündür və Heydər Əliyev Mərkəzində planlaşdırılan Azərbaycan kinosu reallıq, çağırışlar, hədəflər forumu çox vaxtlı-vaxtında görüləcək bir işdir və gerçəkdən bu saat Azərbaycan kinosunun durumu elədir ki, biz getdiyimiz yolu analiz eləməliyik, biz kinomuzun qarşısında duran çağırışları müəyyən eləməliyik və hədəflərimizi müəyyən eləməliyik. Şanlı qələbəmizdən sonra kinomuzun qarşısında çox böyük məsələlər var, çox böyük hədəflər var. Biz indi hansı durumdayıq? Və bundan daha da inkişaf etmək isə nə etməliyik? Bu forum bu suallara cavab verməlidir. İttifaq katibi bildirib ki, forum çərçivəsində kinonun problemlərinə də işıq salınacaq. Azərbaycan kinosunda olan problemlərin səbəblərindən biri düşünməyin az olmasındandır. Atılan adımların bir çoxu düşünməmiş görülüb, təsdiq olunan ssenarilər düşünməmiş təsdiqlənib. Bax, bu tipli forumlar, hansı ki beyin hücumu rolunu oynayacaq, hansı ki analiz rolunu oynayacaq, hansı ki əqli mərkəz rolunu oynayacaq, çox vacibdir. Kinematograf ictimaiyyəti bu forumu çox böyük ümidlə gözləyir. Mən ümid edirəm ki, orada açıq söhbət olacaq. Azərbaycan Kinematografçı İttifaqı da çox fəal şəkildə bu forumda iştirak edəcək. Forumun əsas məqsədlərindən biri mənə elə gəlir ki, hardayıq, hara getməliyik və necə getməliyik sualına cavab verməlidir. Onu da bildirək ki, kino forumu ilə yanaşı ölkəmizdə teatr forumu da işə başlayacaq. Əli Nuruzəliyev, Beyrək Babayev, ATV Səhər. Həyat ağacı, bambuqdan müxtəlif əşyalar hazırlayan sənətkarı ATV Səhərdə tanıyacaqsınız. Yay aləmdə əsasən peşəkar gəlirlər, yəni bambuq meşəsi ilə tanış olurlar, gör, əl işlərimlə tanış olurlar. Ümumiyyətlə, əl işləri həmişə maraq doğurur, amma biləndə ki, artıq bambuqdan hazırlanıb və ümumiyyətlə, o materialdan hazırlanan əl işlərinin qiyməti de işte, ucuz olmur. Ucuz deyil. Elə də ucuz olmur. Nə gözəl. İndi Lənkərana səfər eləyəcəyik. Çində həyat ağacı adlandırılan bambuq Lənkəran rayonuna ötən əsrin əvvəllərində gətirilib. Rütubətə, günəşə tələbkar olan bu bitki yağıntılı iqlim olan cənub bölgəsinə çox tez uyğunlaşıb. Və bu bitkidə müxtəlif əşyalar hazırlayan Eynulla Cəlalova biz indi tanıyacağıq. O, ümumiyyətlə, həyətində emalatxana var. Bambuqdan müxtəlif əşyalar hazırlayır. O görüntülərdən də gördünüz. Gəlin bərabər izləyə görək nə hazırlayır. Bilməm, qiymətləri açıqlayıb yoxsa yox. İnanmıram, açıqlasın. Lənkəran rayonunun Talışlı kənd sakini Eynulla Cəlalov bambuqdan müxtəlif əşyalar hazırlayır. 15 ildən çoxdur ki, bu işlə məşğuldur.
deyəcəksiniz, bəs bambuk hardandır? Onu da evinin ətrafında yetişən bambuk kollarını çoxaldaraq əldə edib. Nəticədə bu bitkinin meşəsini yaradıb. Buradakı bambuklardan müxtəlif əl işləri, hətta meyvələ də keçdim, divan, stol, stullar, masalar, kreslolar düzəldirəm. Yəni boş vaxtlarımda özüm mədəni sahəsində çalışıram. Mən sosial şəbəkələrdə dedim kimi görmüşdüm də, yəni bunlardan deyim ki, əsasən Çinlilər, Yaponlar müxtəlif əşyalar, stol, stullar düzəldirlər, yoxladım və alındı da. Bambuqdan hər hansı bir əşya düzəltmək üçün onun emal olunması lazımdır. Bunun üçün də xeyli vaxt tələb olunur. Bambuq belə yaşıl formada olur, əvvəl kəsildən sonra. Sonra qurudulur, bu şəkilə salınır. Bu primusa yandırılarak gördüğünüz bu rəngə salınır. Yəni emal müddəti bir xeyli çəkir də. Bir iş görəndə mütləq bu hər hansı bir detalı bir 10-15 dəfə əldən keçir. O görürsünüzmü bu belə bir toxumalar üçün deməli bambuk bu şəkə salınmalıdır. Çətindir həqiqətən. Bir dedim ki bir masa bir komplektin hazırlanması üçün ən azı bir ay yarım vaxt sərf olunur. Usta daha çox gündəlik tələbat duyulan məişət əşyaları sırasında stol, stul, kitab rəfi, səbət və masa üzərinə qoyulacaq aksesuarlar hazırlayır. Eynulla Cəlalovun yaratdığı bambuk meşəsi və əl işləri turistlərin də marağını cəlb eləyir. Yay aylarında əsasən tez-tez gəlirlər. Yəni bambuk meşəsi ilə tanış olurlar. Gör, əl işlərimlə tanış olurlar. Suvenirlərdən istəyənlər suvenirlərdən götürürlər. Hədiyələrim də olur, satışım da olur. Bu hər yerdə diqqəti cəlb edən bir şeydir. Sənət növüdür də. Mən uzun illər bütün sərgilərdə, respublikada keçirilən sənətkarlıq sərgilərinin demək olar ki, hamısında iştirak eləmişəm. Eynulla Cəlalovun düzəltdiyi məişət əşyaları dəfələrlə rayonda keçirilən sənətkarlıq sərgilərində nümayiş olunub. O, bu işlərə görə fəxri fərmanlara, ustad sənətkar diplomuna layiq görülüb. Cəmilə Hacızadə, Zaur İsmailov, ATV Səhər. Həqiqətən çox maraqlı əl işləri var idi. Bəli. Bir masanı ümumiyyətlə bambuqdan hazırlamağı da belə maraq doğurdu. Möhkəmdir ümumiyyətlə, möhkəm olduğuna görə rahatlıqla hazırlayırlar. Bəzən olaraq kimsə deyir ki, mənim əlçatmaz arzım bax belə əl işləri hazırlamaqdır. Amma görünür sənətkar bunu illər öncə təcrübədən keçirib və bugünkü gündə maraqlı işləri ərsəyə gətirir. Biz sizin əlçatmaz arzunuzu soruşmuşduq elə belə iş başlayandan. Yazın fikirlərinizi, bizə də maraqlıdır görək. Əlçatmaz arzunuz nədir, hansıdır? Məqsədlə bəzən əlçatmaz arzunu qarışdırırlar. Düzdür, indi kimin üçün bəzən vaxtıkən arzu kiminsə məqsədinə çevrilir, kiminsə məqsədi, kiminsə arzusudur, əlçatmaz arzusudur. Bu da nisbən layiqdir. Çünki elə insan var ki, deyir ki, mənim üçün bu olsun. Digəri deyir ki, o sənin üçün əlçatmaz arzudur. Yəni o nədir ki, o sənin üçün əlçatmaz arzusudur? Yəni təbii ki, arzularımız da insanlar kimi yəni fərqlidir də. Hamı fərqlidir, da eyni ona görə nisbi bir yanaşma var burada. Bəli. Bir izləyicimiz yazıb ki, mənim 70 yaşım var. İki övladım var. Deməli, oğlunun birinin adı Turandı, onun 8, birinin adı Tunardı, onun 6 yaşı var. Aha. Əlçatmaz arzum onların toyunu görməkdir. Mən buna inanıb ümid etsəm də, bu mənim üçün çox əlçatmaz bir arzudur. Məncə əlçatmaz olmaz. Niyə? Çünki kim deyir ki, görməyəcək? Yəni, onun kim, indidən yax onu bir yaddaşınıza həkk edirsiniz ki, mən onu görməyəcəm. Elə bir anlayış yoxdur. Yəni, onun təsdiqini də heç kim vermir, təkzibini də heç kim vermir. Mən əminəm ki, bu sizin ən xoş arzunuzdur və o mütləq ki, gerçəkləşəcək. İnanın gerçəkləşəcək. Ona doğru gəlin. Ümumiyyətlə, heç o barədə düşünməyin ki, o gerçəkləşəcək yoxsa yox. Həyatınızı doya-doya yaşayın, elə hər birində görəcəksiniz. Anın dadını çıxartmaq lazımdır, doğrudan da. Deməli, mənim nənəmin nəvəsi, məndən sonra da olan nəvəsi dünyaya gələndə bir nəvəsi üçün demişdi ki, mən onun toyunu görsəm mənim üçün çox gözəl olardı. Və digərləri fikirləşmişdi ki, axı bu yaşı imkan verməyəcək. O hətta onun toyunu da gördü, nəticəsini də gördü. Ona görə də heç bir arzunuz əlçatmaz olmasın, narahat olmayın. Bəzən əlçatmaz düşündüyümüz arzular çox belə əslində əlçatan olur. Özü inanırdı, ətrafdakilər inanmadı ki, o onu görə biləcək yoxsa yox, gördü. Toyunu nəinki toyunu, hətta nəticəsini belə gördü. Ona görə də heç bir arzu sizin üçün əlçatmaz olaraq qalmasın. Əsas inanmaqdır. Bəli, inanın ki, qısa fasilədən sonra sizinlə bir yerdə olacaq, bərabər olacaq. Çox maraqlı qonaqlarımız da var, odur ki, gözünüz ATV Səhərdə olsun. Sabahınız xeyir olsun, ATV Səhər davam edir. Çalışırıq ki, bu 2 saat yarım ərzində sizə xoş əhval-ruhiyyə, bol enerji ötürək. Amma bəzən elə yayımlanan filmlər olur, elə cizgi filmlər olur ki, o sizə xoş enerji ötürmür orada.
Qorxulan onlar olur, əməlli özü də. Uşaqların psixologiyası təsir edir. Həqiqətən də qan, şiddət, bu tip motivlərin yer aldığı filmlər və animasiyaları uşaqlar daha çox izləyirlər. Mən, məsələn, böyük olsam da heç bir izləyə bilmirəm. Hələ də izləyə bilmirəm. Yox, izləyə bilmirəm. Çünki psixologiyamıza doğrudan da yəni, bu təsirsiz ötüşmür, çox pis təsir edir. Bəlkə də çoxlarımız bunun fəsadlarının nə qədər ağır olduğunun heç fərqində deyilik. Amma mütəxəssislər valideynlərə çox ciddi xəbərdarlıqlar eləyir. Amma valideynlər bəzən deyir ki, uşaq onsa sakitdir də, baxsın bir filmə, hər hansısa bir video səsi gəlməsin, hər şey alalım. Amma sonra yuxuda filan, məsələn, mən görmüşəm. Fəsadı çox olur, ciddi olur, elə mövzuya toxunmuşuq, gəlin bu barədə danışaq. Mən şəxsən özümdə az yaşlı vaxtımdan qorxulu filmlərə baxmış birisiyəm və yadıma gəlir ki, 10 yaşında mən gecələ yata bilmirdim. Yəni, bütün gecə oyağa qala bilirdim də qorxudan. Elə də doğru bir şey olduğunu düşünmürəm valideyn nəzarəti olmadan baxılması. Ya da ümumiyyətlə, valideyn nəzarətinə belə baxılmasını doğru olduğunu düşünmürəm. Mövzu ilə bağlı apardığımız sorğu zamanı rastlaşdığımız bu şəxs uşaq vaxtı baxdığı qorxu filmlərin əvəzini ağır ödəyib. Həmin kinolar onun psixologiyasında dərin izlər buraxıb. Təəssüf ki, onun kimi minlərlə uşaq, yeniyetmə və gənc var. Şəxsən mənim ailəmdə 6 nəvəm var. Onların hamısı o filmlərə baxırlar və özü də qorxurlar. Tək gedə bilmirlər bir yerə, bacısını, qardaşını çağırırlar. Mən onun qətə əleyhinəyəm. Hər bir valideyn də bu haqda məlumat almalı. Elə filmlərin başında zaten yaş həddi göstərilir. Ona nəzarət eləməlidir. Zaten internetdə YouTube Kids, yəni internetin özündə nəzarəti var. Kilidlər var, müəyyən kilidlər. Onlar qoyulmalıdır ki, yaş həddini keçdə çatmamış uşaqlar o filmlərə baxmasın. O elə ki, filmlərə baxmaq olmaz uşaq üçün. Ancaq multfilmlərə zada belə baxmaq lazımdır. Psixoloq Aidə Nəbiyeva deyir ki, xüsusilə həssas olan uşaqlar bu cür filmlərdən uzaq durmalıdırlar. Çünki yarana biləcək qorxu qalıcı travmaya səbəb ola bilər. Mərkəzi sinir sistemi uşağın həssasdırsa ümumiyyətlə lazım deyil. Bəzi valideynlər düşünür ki, qoy baxsın, möhkəmlənsin. Sinir sistemi zəifdirsə, baxıb möhkəmlənməyəcək, baxdıqca zədələnməyə başlayacaq. Burada sadəcə olaraq həmin filmlərə kimin baxdığı, hansı emosiyalarla baxdığı və nə yaratdığı daha önəmlidir. Gecə diksinmələri, yuxusuzluq problemləri, isterik reaksiyaların artması, ağlamalara meyilliyin olması, qaranlıqdan qorxunun artması, itirmə qorxusunun artması gərginlik kimi hadisələrin yaranmasına səbəb olur. Uşaqların valideynlərinə, bacı və qardaşlarına qarşı aqressiv davranmasının əsas səbəblərindən biri bu cür filmlərdir. Bununla mübarizədə isə ən böyük məsuliyyət valideynlərin üzərinə düşür. Ruhiyyə Balakişiyeva, Mirrəsul Cəfərov, ATV Səhər. Bəli, psixologiyamıza hər şey təsir eləyə bilər, bəlkə də biz bunun fərqində olmasaq belə. Elə qoxunun da insanın həm fiziki, həm də psixologiyasına çox böyük təsiri var. Bəzən elə qox olur ki, biz assosiasiya yaradır və biz nəsə yaxşı bir şey xatırlayırıq. Bəzənsə heç də xoş olmayan bir mənzərə gözümüzün qabağına gələ bilər, hadisəni yaddaşımıza yenidən gətirə bilərik. Ona görə də elə bu səbəbdən qədim dövrdən tibbdə bir çox xəstəliklərin müalicəsində aromaterapiyadan da istifadə olunur. Həqiqətən maraqlıdır. Qoxu ümumiyyətlə çox önəmlidir. Önəmli bir faktordur, düşünürəm. Hətta bəzən olur ki, mənzillərin özünə məxsus qoxusu olur. Etiraf eləyəcəm, bizim qonşularımız var. Hətta bilirəm ki, o kim, hansı qapı açıldı. Yəni, o qoxu belə oradan gəlir. İndi bu, demirəm ki, gözəl qoxudur. Bu, yemək qoxusu da ola bilər, evin qoxusu da ola bilər. Amma spesifik bir qoxu olur ki, bilirsən ki, bax bu filan kəsində. Hətta mənim yadıma gəlir, o vaxtlar bizim bir rus qonşumuz var idi. Mən onun evinin qoxusunu indi xatırlayıram. Bəzən mənə elə gəl ki, mən onu indi hiss elədim. Adam belə burnuna da belə gələ bilir. Qısası, aromaterapiyadan danışacaq indi. Aromaterapiyanın yaranma tarixi 6000 ilə əvvələ gedib çıxır. Araşdırmalar göstərir ki, qədim Misirlilər mumyalama prosesində müxtəlif bitki cövhərlərindən istifadə ediblər. Bitki ekstratlarının müalicə və gözəllik məqsədi ilə istifadəsi isə Yunanıstan mədəniyyəti ilə bağlıdır. Müalicə metodunda müxtəlif efir yağları vasitəsilə revmatizm, migren, həzm problemi kimi xəstəliklər aradan qaldırılır. Ağrı keçici və sakitləşdirici təsirə malik efir yağlarını əldə etmək isə bir qədər əziyyətlidir. Çünki bir çay qaşığı qızıl gülü əldə etmək üçün təxminən 5000 çiçəkdən istifadə edilir. Bizim fizioloji bədənimizə təsir edir, orqanizmimizə ümumiyyətlə, bizim energetikamıza və psixoemosional bizim halımıza çox müsbət təsir edir. Bir damcı, məsəl üçün, nanə cövhəri qoxlamaqla bir neçə saniyə artıq başlayır təsir eləməyə, çünki birbaşa bizim beynimizə işləyir.
burun analizatorundan, qoxu analizatorundan beyin artıq onu çevirir siqnallara və ötürür bizim endokrin orqanlarımıza. Artıq lazım olan hormonlar ifraz olur. Lavanda yağı bizə sakitlik verir, bizə rahatlıq verir, bizə kömək edir, yuxuya rahat gedək. Lavanda, çay ağacı, nanə, cövhər həmçinin dəri xəstəliklərinin müalicəsində, sızanaqların aradan qaldırılmasında əvəzsiz rol oynayır. Bəzi efir yağlarını hətta içmək də mümkündür. Məsələn, bir damcı nanə cövhəri 2 litr suya, maya qarışdırmaq və daxilə qəbul eləmək olar. Bilmək lazımdır ki, hansı yağı necə istifadə eləmək olar. Bu xüsusən aiddir o yağlara ki, hansılar qan damarlarını məsəl üçün genişləndirir, yəni biraz ehtiyatla davranmaq lazımdır. Bu peppermintdir, nanə cövhərdir məsələn, sonra isti yağlardır, darçın tərkibli, oregano. Bütün efir yağlarını biz masaj üçün istifadə edə bilərik. Pəncələrimizin altında bütün energetik nöqtələr var və yüngül toxunuş belə onları aktivləşdirir. Baş ağrılarında misal üçün də yüngül toxunuşlarla gicgahı masaj eləməklə artıq bir neçə saniyə qan dövranına keçir bu efir yağları. Efir yağları həmçinin immuniteti də gücləndirir. Bu səbəbdən qış aylarında soyuq dəymə və qrip epidemiyalarına qarşı istiot, şamağacı, lavanda, kəkliotu bitkilərindən əldə olan efir yağlarından istifadə məsləhətdir. Günel Məmmədyarlı, Ramin İsmailov, ATV Səhər. Maraqlıdır aromaterapiya. Qoxularla müalicə insanın ruhu sakitləşir görünür. Günel orada kifayət qədər o belə deyək, o məhsullardan istifadə elədi. Rahatlıqla oradan istifadə elədi. Günel bir ay immuniteti də yaxşı olmalıdır onun, başı da ağrımamalıdır. Günel bir ay o sözləri bizə deyə bilməz. Deyə bilməz. Alınmayacaq ondan. Amma siz bizə deyin, özdə əl çatmaz arzularınızı deyin. Görək, sizin üçün əl çatmaz arzı nədir, nədən ibarətdir, fikirləriniz bizim üçün maraqlıdır. Yevlax rayonunun Havarlı kəndindən olan bir izləyicimiz yazıb ki, mənim əl çatmaz arzum rəssam olmaqdır. Amma atam o vaxtı qoymadı və izləyicimizin 50 yaşı var. 50 yaşı var izləyicimizin. Amma məncə gec deyil. Düzdür, indi bu nisbətdə sizə nisbətdə az rəqəm olacaq. Məsələn, Frida Kahlo dünyaca məşhur rəssam. O, avtoqəzadan sonra özündə o istedadı kəşf elədi. Düzdür, onda yaşı onun 50 deyildi. 20 üzərindən, 20 ətrafı. Yəni, rəssam olmaq, yəni insan hər yaşda rəssam ola bilərdi. Əgər bacarığınız varsa, ola bilər. Məncə də, təkmilləşdirin rəssam olun. Səliyandan yazan bir izləyicimiz deyir ki, mən övladımın dövlət işi ilə təmin olunmasını arzu edirəm. Bu məncə əl çatandı, imkanı verəcək, keçəcək, bəs olun. Yetər ki, övladınız yaxşı hazırlaşsın. Sabahınız xeyir, gözəl insanlar. Mənim əl çatmaz arzum sevdiyim insana qismət olmamağımdır. Bax, bu artıq heç də deyə bilməyəcəm. Həqiqətən də bu qədər əl çatmaz ola bilər. Çünki bəzən belə olur da bizim sevdiyimiz şəxs bizi sevməyə də bilər və yaxud da ki, sevilən deyir, sevmir. Yəni, bu fərqli anlayışlardır. Ona görə də səbir diləyirik sizə, başqa heç nə. Bəli. Bax, bir izləyicimiz yazıb ki, salam gözəl insanlar, sabahınız xeyir. Mən sizə lirikdən yazıram və bitdi. Aha, təşəkkür edirik. Biz izlədiyimizə görə təşəkkür edirik. Ağdaş rayonunun Güvəkənd kəndindən bir izləyicimiz yazıb ki, bizdə su problemi var. Mallar su içməyə su tapmırıq. Qaynaq xətt komandası bu problemi nəzərə alacaq. Siz yazın, ola bilər ki, bəzi sosial problemləri səsləndirmək. Bu deməkdir ki, onlara bir yana yanaşırıq. Efirdən sonra onlar oxunur. Bir izləyicimiz isə yazıb ki, deməli, mənim ən böyük arzım o məşhur telefon markası var, onun ən son modelini almaqdır. Əl çatandı, narahat olmuyor. Bu əl çatmaz arzu deyil, əl çatandı. Bəzən amma su əl çatmaz olur. Çünki su həyat mənbəyidir, susuz alınmır. Elə qaynar xəttimizə də bununla bağlı şikayət daxil olub. Binə qəsəbəsi açılıq yaşayış masivində su problemindən əziyyət çəkənlər var. Bəli, içməli su yoxdur həmin ərazidə. Bu isə təbii ki, sakinlərin şəraitini çətinləşdirir. 21-ci əsrdir və su problemi. Bəs bu problem nə zaman görəsən öz həllini tapacaq? Arzu edirik ki, tezliklə problem həllini tapacaq və bu əl çatmaz bir arzu olmayacaq. Ümid eləyək. Binə qəsəbəsi açılıq yaşayış masivinin sakinləri su tapmırlar. Ərazidə içməli su olmadığından ya maşınla gətirirlər, ya da ki, quyu suyundan istifadə edirlər. Evlər var ki, suyu qram-qram işlədir. Evlər var, quyu suyunu məcburiyyət qarşısında pulu yoxdur su içməyə. Məcburdur ki, o quyu suyundan götürsün, qaynasın, bir stəkən qarnına çay içsin, bir stəkən su içsin. Belə olmaz axı. O quyudan çıxan su, yəni zərəri bir sudur da, onu hamı bilir ki, yəni o işlətməli bir su deyil, nə çimizdirmək olmur körpəni, nə qabını yumaq olmur. Sakinlər deyir ki, quyu suyu onların tələbatını ödəmir. Suyumuz quyu suyudur,
paltarları yuyuruq, uşağın paltarlarında ağ ləkə, duz ləkəsi qalır. Su çəkin, ən azından su hər şeyin başıdır. Həyatı su qutarır. Məsələ ilə bağlı aidiyyatı qurumlara müraciət edilsə də problem həllini tapmayıb. Eləmədiyimiz müraciətlər yoxdur. Gözləyin, gözləyin. İllərlə də gözləyirik biz. Su problemi bizim üçün çox çətindir. Azərsu Açıq Səhmdar Cəmiyyətindən isə bildirildi ki, baş plana uyğun olaraq qəsəbənin gələcəkdə su ilə təminatı nəzərdə tutulub. Rövşən Tahir, Cavidan İlhamoğlu, ATV Səhər. Türkay Məlikova, Nurlan Cəfərli və Mərdan Kazımov ATV Səhərin qonağı olub, ifaları ilə səhərimizə rəng qatacaqlar. Yar niyə gəlmir sar mənə, ömrümün qışı bahar mənə, özünə rəhmətmir eybi yox, rəhmətsin bar mənə. Bax, bu gözəl ifaları birazdan eşidəcəyik. Bizlə bərabər olacaqlar. Gənc dostlarımız çox enerjilidirlər. Əminik ki, sizə də o əhval ruhiyyəni ötürəcəklər. Olur ki, gözünüz bizdə olsun. Bəli. Fikirlərinizi də yaza bilərsiniz. 055-214-99-94 bizim WhatsApp nömrəmizdir. Siz yazırsınız, biz də səsləndirik. Mövzunu da görürsünüz ekranda. Əlçatmaz arzunuz nədir? Yazanlar çoxdur. Bir izləyicimiz yazır, deyir, mənim əlçatmaz arzum böyük bir şəhər alınmasıdır. Belə başa düşürəm ki, şəhərə almaq istəyir. Hansı şəhərdə onu da yazın da, bizə maraqlıdır. Hansı şəhərə almaq istəyir? Bu əlçatmaz arzu ola bilər. Bu həqiqətən əlçatmaz arzu ola bilər. Çünki məsələn də bəlkə də bu biraz indiki vəziyyətimizə görə bizə əlçatmazdır. Kimin üçünsə də çox əlçatan ola bilər o arzu. Nə düşünürsən? Düzdür, mən hələ ki şəhərlərin satışa çıxdı. Bəlkə də olub, yəni bu yaxınlarda qarşıma çıxıb. Elon Musk məsəl üçün də özünə şəhər salmır. Yeni şəhər sala bilər, hə, əladır. Amma indiyə kimi mövcud olan şəhəri almaqla bağlı elə ki, qarşıma elə bir xəbər çıxır. Təsəvvür edirsən, pulun var, get New York alırsan. Hə, və yaxud da ki, Los Angeles-a alırsan, Las Vegas-a alırsan, fərqi nədir ki? Amma məncə heç yeri almaq lazım deyil, elə Bakıda yaşayan, Bakı gözəldir. Bizimdir, alsaq da, almasaq da bizim paytaxtımızdır və saat 9-dur. Bəli, saat 9-dursa, deməli, Abasağa bizə xəbər oxuyacaq. Xəbər oxuyacaq. Bizdə xəbərlərimiz 1 deyil, 2 deyil, 3 deyil. Çox da. Nələr tapmısan? Yaxşı xəbərlə başlamayacağım. Deməli, Bakıda avtobus 9 maşına çırpıldı. Zarafat deyil, həqiqətən 9 maşına. Görürsən, bu sürət həddinə görə olub, yoxsa indi... Yəqin ki, zəncirvari qəzadır. 100% elə olub. Xəsarət alanlar var. Yaxşı ki, dünyasını dəyişənlər olmayıb. 114 nömrəli marşrut üzrə Daewoo markalı avtobus idarə edən sürücü sükanı nəzarətli itirərək qarşısında hərəkətdə olan Volkswagen markalı maşına çırpılıb. Sonra və bu zəncirvari digər avtomobillərə də toxunub. İki sərnişin xəsarət alıb. Yaxşı ki, heç kim dünyasını dəyişməyib. Eyb yox. Gələn tək ki, avtomobilə gəlsin, siz sağlam olasınız. Son dərəcə diqqətli olaq yollarda. Ümumiyyətlə, hava şəraiti, son günlərdə baş verən hadisələr deməkdir, maqnit qasırğası olsun. Bu, çoxunu narahat edir və paytaxt havasında dəm qazının miqdarı normanı 2 dəfəyə yaxın ötüb. Bunun hansı fəsadları var, görəsən? Mənə də maraqlıdır, heç də yaxşı xəbər deyil. Dəm qazı və azot 4 oksidin miqdarının normadan yüksək olmasına səbəb isə nəqliyyatın hərəkətinin intensiv xarakter daşıması və digər antropogen təsirlərlə əlaqədardır. Düzdüyünü heç kimə deyə bilməyəcək ki, avtomobildən istifadə eləməyin. Avtomobildən istifadə eləyən, onsuz da istifadə eləyəcək. Amma elektromobillərə keçmək zamanı da. Və yaxud da ki, metrodan da istifadə eləyə bilərlər də. Düzdür, metrodan da istifadə eləyənlərin sayı heç də az deyil. Hətta onların statistikası açıqlanıb. Bakıda metrodan istifadə edən sərnişinlərin sayı açıqlanıb. Görək nə qədər istifadəçi var. Mən birbaşa statistikaya keçmək istəyirəm. Deməli, Bakı metrosunun nəqliyyatından xidmətindən istifadə etmiş sərnişinlərin sayı 15,1% artaraq 33,8 milyon nəfər olub. Bir də denən rəqəmi? 15,1% artıb. İstifadəçilərin sayı 33,8 milyon nəfər olub. Bu, düz indi, oradan da başqa tərəflər vardır. Deyəcəksiniz, əhalimiz 10 milyonsa, bu necə olur 33 milyon istifadə eləyir. Metrodan istifadə edən sərnişinlərin sayı ölkə üzrə sərnişinlərin 12,4%-ini təşkil edir. Yəni, əhalimizin 12,4%-i metrodan istifadə edir. Belə ki, 2023-cü ilin
Yanvar-fevral aylarında nəqliyyatçılar 271 tam onda 7 milyon sərnişinə xidmət göstərib. Yəni bu ümumilikdə, yəni bir nəfər 10 dəfə istifadə eləsə, o da təbii ki sayılır. Say olaraq hesablanacaq. Sərnişinlərin 87 tam onda 1% avtomobil nəqliyyatı, 12 tam onda 4% metro, qalan hissəsi isə digər nəqliyyat vasitələrindən istifadə edir. Heç nə. Nə deyirik? Özü də artıb. Alternativi də təklif eləmək olur burada ki, metroya gedin. Hamı metroya getsə, orada da sıxlıq olacaq. Ona görə də onsuz da sıxlıqdır yəni. Metroda axır dəfə nə bax əyləşmişəmsə, yəni yadım. Olur, tıxac zamanı əslində sərf edir. Niyə? Çünki tıxacda qalmaqdansa sıx metroda hər hansı bir əraziyə çatmaq daha sərfəlidir, daha məqsədə uyğundur. O da düzdür. Türkiyədə prezidentliyə namizədlər müəyyənləşdirilər, artıq müəyyənləşib. Belə ki, Türkiyənin Ali Seçki Şurasının sədri Ahmet Yener prezidentliyə namizədlər üçün tələb olunan 100 min imzanın toplanması üçün verilən müddətin başa çatdığını açıqlayıb və artıq namizədlər də bəllidir. İsraildə ümummilli tətil başa çatıb, bu barədə də xəbəri sizə çatdıraq. Belə ki, qərar İsrailin baş naziri Benyamin'in məhkəmə islahatının ən azı yaya qədər dayandıracağını bəyan etməsindən sonra qəbul edilib. Belə bir qərar var. Şotlandiya hökumətinə ilk dəfə müsəlman siyasətçi başçılıq edəcək. Bax, bu da marağa sərq olan xəbərlərdən biridir. Kimdir? Adını da açıqlayaq. Belə ki, Şotlandiyanın səhiyyə naziri Həmzə Yusaf ölkənin Milli Partiyasının yeni lideri elan edilib və buna görə də regional hökumətə rəhbərlik edəcək. Artıq bu da bir ilkdir, ilk dəfədir. Moskva səmasında naməlum qara halqa peyda olub. İndi bilmirlər də bu halqa nədir. Düzdür, bu görünür. Təbiət hadisəsidir bu, yoxsa? Bilmirəm, indi görək nə yazırlar burada. Görək nə yazırlar. Bu barədə məlumat yayılıb, kanalda bildirilir ki, halqa daha çox Arrival, gəliş filmindəki yad planetlərin ünsiyyət vasitəsinə bənzəməsi ilə diqqət çəkib. Bunun nə olduğunu hələlik aydınlaşdırmayıblar. Yerli sakinlərin məmalı halqanın peyda olmasından əvvəl qəribə səs eşitdiklərini də deyiblər. O görüntüləri mən istəyirəm təqdim edeyim, hazırda yayımlanır. Görürsünüz siz o görüntünü də. Görün, bir geniş ekranda eləyə bilirəm. Yox, alınmadı. Alınmadı. Hə, yox, alındı. Hə, təqdim edirəm hazırda o görüntünü sizə. Heç nə, belə bir halqa əmələ gəlib. Deyirlər, səs eşidilib bu halqanın əmələ gəlməsindən öncə. Sonra da halqanı görüblər. Nədir, özləri də bilmirlər. Yəni, özləri bilmədiyi halda biz hardan biləcəyik. Yəni, açıqlasalar deyə biləcəyik. Mənə elə gəlir ki, axırda adətən belə şeylərin çox belə təbii bir hadisə olduğu, yəni təbiət hadisəsi olduğu həmişə hadisəsi məlum olur. Ya təbiət hadisəsidir, yaxud da ki, orada nəsə ola bilər ki, partlayıb, yanıb, onun tüstü sonra qalxıb, halqa bağırıb. Abasa, montaj oldu da. Bizim bu qədər bütün fikirlərimiz montaj oldu. Özləri açıqlamayıb, biz burada cavab axtarıq ki, görək bu nədir, niyə belə bir halqa orada əmələ gəlib. Dünyanın ən böyük muzeylərindən biri işini dayandırır, əfsuslar olsun. Hansı muzeydir? Görək, hansı muzeydir? Söhbət Fransadan gedir. Bilirsiniz, pensiya islahatlarına görə orada etirazlar var və bu etirazların fonunda görünür Louvre-nin, əfsuslar olsun, Louvre-nin əməkdaşları da bu etirazlara qoşulublar və Louvre müzeyi fəaliyyətini dayandırır bu səbəbdən. Yəqin işçiləri yoxdur da, artıq nəyəcəklər? O etirazdan görüntülər də var, hazırda onu da təqdim edək. O etirazlar nə vaxt başa çatacaq, nə olacaq, mən də bilmirəm. Videonu gəlməyim də. Aha, gedir video. Etirazlar gedir. Mənə onların etirazı filan heç belə, yəni, heç maraqlı deyil sözündüzü, amma Louvre bir mədəniyyət ocağıdır. Bəli. Fəaliyyətini dayandırmağı təsir. Heç də ürək açan bir mənzərdir. Yəqin müvəqqətidir, indi bir ortaq məxrəcə gələcəklər də. Görürsən, kimi gözləyirlər, nəyi gözləyirlər. Heç özlər də bilmirlər. O biri onları qanı eləmir. Nəyi və kimi gözlərsə özlər də bilmirlər. Braziliyada daşqın nəticəsində 7 nəfər dünyasını dəyişib, əfsuslar olsun. Hazırda oradan bir fotonu da görürsünüz siz. 7 nəfər dünyasını dəyişib. Trend xəbər verir ki, son bir həftədə davam edən leysan yağışları səbəbindən bəzi şəhərlərdə fövqəladə vəziyyət də hətta elan olunub. Görünür, vəziyyət ciddidir. 7 nəfər ölməyi çox ciddidir artıq. Məşhur aktor da faciəvi şəkildə dünyasını dəyişdi, əfsuslar olsun. Kim? Bilmirəm, xatırlayırsan, yoxsa yox. Fotodan yəqin ki, onu xatırlayanlar oldu. Polşalı məşhur aktor Pyotr Vysotski Lublin şəhərində evində yanaraq ölüb, əfsuslar olsun. Yanğın söndürənlər kiçik taxta evdə yaşayan 87 yaşlı aktoru xilas edə bilməyiblər, əfsuslar olsun. Çox heyir və bu yaşda elə faciəvi şəkildə ölmək.
həqiqətən də o qədər ömür yaşayıb, amma sonunda faciəvi şəkildə dünyasını dəyişir. Yanğın ümumiyyətlə yaxşı deyil. Elə İspaniyada da meşə yanğınlarının 4000 hektardan çox ərazini əhatə etdiyi ilə bağlı bir xəbər də dərc olunub. Meşə yanğınları, təbiət onsuz da, yəni, heç də vəziyyəti yaxşı deyil təbiətin. Onu biz onsuz da çirkləndiririk, kirləndiririk. Amma bir də bunun yanında meşə yanğınları, heyf. O ağaçlara deyək. Çatdıracaqlarımız bu qədər dünyada, bölgədə baş verən xəbərlərdən. Sizə agah edirik ki, sizin də məlumatınız olsun. Və xəbərlərdən bu qədər mövzu ilə bağlı fikirlərinizi də yaza bilərsiniz. 55-214-99-94 bizim WhatsApp nömrəmizdir. Yazırsınız, biz də onları səsləndiririk. Mövzumuz əl çatmaz arzunuz nədir bu mövzudur? Təbii ki, siz amma bildiyiniz kimi bilənlər bilir, öyle qoy bilməyənlər də deyək ki, siz 055-214-99-94 nömrəsini yazmaqla həm də sosial yönümlü problemlərinizi bizimlə bölüşə bilərsiniz. Təbii ki, bunu işıqlandıracaq. Bəli, işıqlandıracaq. Studiyamızın qonaqları da birazdan bizlə bərabər olacaqlar. Qısa fasilədən sonra görüşürük. Gözünüz ATV səhərdə olsun. Sabahınız xeyir olsun. ATV səhər davam edir. Burada xüsusi bir mikrofon var. Çünki hazırda Nigar bizim üçün çıxış eləyəcək. Buyur, Nigar. Bizə yeni qoşdanları salamlayıram. Sabahınız xeyir olsun deyirəm. Amma... Çox təəssüf ki, mənim belə bir bacarığım yoxdur. Bu mikrofonun əslində bir sahibi var. Əslində oxuya biləcək adam var. Ona görə bu, yəni, mənim bacarığım yoxdur. Özür dilerim, bir gitar ilə yox, iki gitar ilə gəlib. Qoşa gitar ilə gəlib. Kimdir? Mərdan Kazımovdur musiqisi ilə bərabər onu salamlayırıq. Xoş gəlmişsiniz. Buyurun, dinləyək sizi.
gəlmişsiniz. Sabahınız xoş gəldin. Xoş gəldin. Dediyimiz kimi, amma bugün Mərdan tək deyil. Bəli, bizim digər qonaqlarımız da Nurlan Cəfərli və Türkay Məlikova da bizlə bərabərdir. Xoş gəldiniz. Sabahınız xeyir olsun. Buyurun, əyləşin. Bu musiqi alətləri burada. Ara qoyaq onu Mərdan. Xoş gəlmişsiniz. Əyləşin. Yer seçirəm. Nurlan Cəfərliniz kimi və Türkay da gəldilər. Əyləşin. Əyləşin, rahat olun. Bir də Mərdan öz gitarasına yer eləsin. Əmanət deyil, ondan ehtiyacınız olacaq. Xoş gördüyün, necəsiniz? Xoş gəldiniz. Əla, gözəlik, sabah-sabah sizin verilişinizdə necə ola bilərik? Mən ATV tamaşaçılara söz verdim ki, bizim elə bir qonaqlarımız var ki, siz o enerjini mütləq şəkildə ötürəcəklər və buna heç bir şübhəm də yoxdur. Həmişə tək ki, bax, belə əhval ruhiyyədə olursanız, xoş gəlmişsiniz hər biriniz. Necəsiniz? Nə var, nə yox? Yaradıcılığınızda görüyor, bir xeyli inkişaf var, tez-tez yeni işlerinizi görüyor. Yaradıcılıqda da var, şəxsi həyatda da var. Ondan xəbər var. Təbrik edirik sizi, xoşbəxt olun. Çox sağ olun. Çox sağ olun. İlkim ondan başlayaq. Ondan başlayaq. Əsas şəxsi həyatda. Başlayaq da, mən sizin biraz intizarda saxlayayım, yaxşı, nə deyirik. İlk olaraq sizə xoşbəxtlik arzulayıq. Çox sağ olun. Yaradıcı olaraq da bir yerdə görmək, gələcəyin bir xoşbəxt ailəsi olaraq da bir yerdə görmək bizim üçün çox xoşdur. Hər ikiniz də dəyərli dostlarsınız. Biz bunu şəxsən mən heç vaxt hiss eləməmişdim. Siz dəfələrlə bizim efirdə qonaq olmuşsunuz. Bunu çox məharətlə gizlədiyinizə görə sizi bir daha təbrik edirik. Çox sağ olun. Baxmayaraq ki, mən də sizi neçə ildə tanıyıram, mən də bilməmişəm. Efirlərin birində Nigar xanım sual verir ki, çətin deyilmi qrupda salistin? Bir yerdə çalışmağı, nə vaxtsa tərk edə bilər qrupu falan. Sonra düşündüm özlüyümdə ki, həqiqətən belə bir problem ola bilər. İşimə qarantı alım deyə. Bu iş qarantı. Nasibəti rəsmiləşdirdik. Yəni, bu heç vaxt mümkün olmaz. Oldu daimi salistim. Heç bilirdiniz belə bir plan var? Görürsünüz, siz də çox sərt davranmışsınız. Ola bilərdi, ola bilərdi, gözlənilirdi. Bəs toy nə vaxtı? Görək, yəqin ki, iyun ayına düşünmüşük. Yay aylarına təsadüf eləyəcəyim. Ümumiyyətlə, həyatınızda Türkiyə xanım, bax, belə tez-tez baş verir, dəyişirlər. Misal üçün, yarışmaya qoşuldu, zordu, uğurlu nəticə, yaxşı bir nəticə göstərdi. Sonra, bax, belə bir həyatınızdakı xoşbəxtlik, yaradıcı uğurlar, hamısı bir-birinin ardından gəlir. Çatdırırsınız bu dinamikaya da yaxlaşmağı? Çatdırıram, çatdıram. Mən ilk öncə onu vurgulayım ki, ATV kanalı mənə çox doğma kanaldır. Çünki mən profesional səhnəyə ilk addımlarım məhz bu kanalın yarışması olan Xalq Ulduzu 5 yarışının 9 həftə iştirakçısı olmuşam. Buradan ilk addımlarımı səhnəyə atmışam. Bu kanal mənim üçün çox doğmadır. Təbii ki, sonra Muğam müsabiqəsi, oranın finalı. Və artıq neçə illərdir ki, biz özümüz profesional olaraq musiqi ilə məşğuluq. Və Nurlan dedi ki, niyə də sən qatılmayasan Səs Azərbaycanın doğma nəğmələr versiyasına? Biraz fikirləşdim ki, bəlkə yox, bəlkə hə, ki təbii ki, mən iki böyük müsabiqədən çıxmış biri olaraq. Sonra dedim ki, niyə də yox, bu həyatdır, hər şey ola bilər. Niyə də bu müsabiqədə özümü sınamayım? Həm də çox gözəl oldu, çox uğurlu oldu. Finala qədər gəldik, çıxdıq, bu özü böyük bir qalibiyyətdir. Məncə də, çünki yarışmada artıq öz istedadınızı bir daha nümayiş etdirdiniz. Düz istedadınıza heç birinizin şübhəmiz yoxdur. Canlı ifa ola bilər olsun, yoxsa yox? Təbii ki, musiqisi... Yetər ki, biz istəyəyik. Bəli, onda indi ifa eləsinlər, yoxsa... Məncə də ifa eləsəz əl olardı. Səhər-səhərdir, canlı ifa bir başqadır da. Aha, dinləyək sizi. Mərdan, bəlkə gitara ilə bərabər çəkəyək. Köməkləyimizi göstərək. Aha, hansı ifa? İfanı müəyyənləşdirə görə hansı ifa olacaq? Ola, do minor. Do minordan başlayıq. Fikrindən gecələr yatar bilmirəm. Bu fikri başımdan ata bilmirəm. Fikrindən gecələr yata bilmirəm. Bu fikri başımdan ata bilmirəm. Oh.
heç vaxt boğa bilmirəm. Laftan deyim ayrılıq oxudu. Laftan deyim ayrılıq oxudu. Olmasın ayrılıq. Çox sağ olsun Mərdan bəy də gözəl müşahid. Səhər bu səsi ötürə bilirsiniz sizə. Çünki olur ki, ifaçılar bizə öncədən deyirlər ki, xahiş edirəm, canlı ifa deməyə. Birdən deyərsən, orada alırıq belə. Yanına görə sizə halal olsun. Həqiqətən təbrik edirik elə bax buna da. Mərdan, deyirəm, cəmat evlənir. Məncə, Mərdan da bu mövzuda bir alınmayacaq diskusiyanı aparmaq. Hə, ay Mərdan. Nə düşünürsən? Gör kim kimi deyir, öz deyir. Sən danışın. Mən heç olmasın, sağlı verir. Mən deyə bilmərəm, o sağlı bağlaya bilmərəm. Niyar verib o sual, mən neçə demirəm. Nəvat əlbəncəsə. Bu ənənəvi bir sualdır əslində, hər kəsin ünvanına ənənəvi sualdır. Amma məncə bu ənənəvi sualdan yan keçək elə, yaradcılıqdan da uşaq. Belə baxıram ki, üçümüzə də bu mövzu sərf eləmədiyini. Heç kimə sərf eləmir əslində. Mərdan, artıq neçənci bizim dinlədiyimiz, eşitdiyimiz mahnıların bir başqa versiyasını bizə təqdim edirsiniz. Bilmirəm, indi bu sizdən sonra oldu, yoxsa necədir? Bu bir trend halına da çevrilib. Biz görürük ki, digər ifaçılarda, digər qruplarda rock janrında hər hansısa bir mahnı yenidən ifa edilir və gözəl də alınır. Elə yer gəlmişkən, o gün Facebookda bir nəfər kimsə yazmışdı, sözünüzü xatırlamıram. Yazmışdı ki, elə mahnılar var ki, hətta mahnıların siyasını yazdı. Bu mahnıları, deyir, cover formada ifa edilir. Əmin olun ki, milyonlarla izləmə sayı yığacaqsınız. O dərəcə, sanki güya artıq bu birinə belə şablonlaşmış bir şeydir. Bəs mənə niyə yollamadın o siyahını? Aha, o siyahını yollamadın. Məncə, ehtiyac yoxdur, çünki sən özün elə ifaları tapıb yeni versiyada təqdim edirsən. Biz özümüz həmçinə irəfləri. Məncə, orada biraz sözüncə bir satira da var idi ki, yəni sanki güya uğursuz, amma şəxsən çox uğurlu gəlir. Mənim üçün uğurludur. Mənim üçün də uğurludur. Yəni, mən görməmişəm kimsə desin ki, məsələn, bu ifalar uğursuzdur. Yetər ki, elə dünən də biz bu barədə danışdıq, peşəkar yanaşma olsun. Əlbəttə ki, peşəkar yanaşma çox önəmlidir. Keyfiyyətli şəkildə yanaşma önəmlidir. Biz bu arada bütün instrumentləri canlı yazırıq studiyada. Udarnik falan hamısını. Zərb alətlərini. Zərb alətlərini də, bas gitaradır, elektroldur, nə varsa hamısını. Yəni, heç bir kompüter səsini istifadə eləmirik. Və vokalları da çalışıram ki, bir dəfəyə oxuyum, yəni o kəsmələr olmasın. Tam belə canlı effektini yaratmaq istəyirik keyfiyyətli formada. Mərdan, davamlı olacaq bu? Davamlıdır, gəlir inşallah. Buradan çıxıb hətta studiyaya gedəcəm. Hansı mahnı dələ bilmirik? Deməz yəqin. Demirəm. Birdən deyə bindi kimsə tez yazdırar, o da ola bilər. Yox, əksə, ondan... İnanmıram, o qədər tez. Yazdırıb çıxarda da bilərlər, problem. Yəni, heç bir problem. Tez güvən belə olur, yəni ki... Çünki Mərdan bilir ki, o özü istədiyi tərzi oxuyacaq. Əslində belədir, doğrudan da da. Yəni, insan öz istedadına əmin olandan sonra, ümumiyyətlə, özünə əmin olandan sonra o mahnını səndən sonra 100 nəfər oxusun. Əminsən ki, sən onu profesional oxuya bilirsən, ümumiyyətlə, ona öz ruhunu qata bilirsənsə, məsələ də budur. Əlbəttə, çünki hər ifaçının fərqli bir ruhu var, fərqli bir yanaşması var. Bu da onları fərqli qılır məncə, mən belə düşünürəm. Heç də onda deməli, ard-arda yeni mahnılar gələcək. Bəs görəsən, Cəfərlinski bənddə vəziyyət necədir, neyin yer dostlarımız? Çünki bugün düzdür, ikiniz buradasız, amma dəfələrlə qrup olaraq da iştirak etmişsiniz. İndi biz təqdim, ümumiyyətlə, bugün çox maraqlı oldu ki, hər ikimiz rock janrının təmsilçiləri, baxmayaraq ki, bizdə milli musiqi, muğam rockdur və dağlar mahnısı var. Demək olar ki, rock musiqisinin belə ilahiləşmiş mahnıları var da, himn olaraq. Onlardan biri Oktay Kazımın o vaxtı eksperiment oka. Onu bizim gitarist, o bayaq studiyada çox gözəldir ki, mən də onun tərəfdarıyam, bizim özümüzün Cəfərlinski Production. Yəni, bizdə... Ümumiyyətlə, keyfiyyətli səs yazman, keyfiyyətli aranjman hər zaman canlı musiqi alətləri ilə olan aranjmanlar olur. Çünki orada hər bir musiqiçi, ola bilər ki, aranjmançı kompüter effektlərinə istifadə eləsin və yaxud orada alətlər, o onun sırf ruhu olur. Amma bütün musiqiçilərin fikri, orada improvizasiyası, yanaşması canlı yazılarkən onda peşəkar musiqi olur və demək olar ki, ən yaxşı musiqilərdə düzdür, PR-ın da çox önəmi var. Elə keyfiyyətli ifalarımız var ki, onlar heç tanınmır insanlar tərəfindən, amma PR çox önəmlidir, həddindən artıq önəmlidir. Təqdimat mütləqdir, vacibdir və mən dəstərdim ki, hazırda elə sizi təqdim edin, çünki ifanızı dinləyəcəyik. Buyurun. Dinləyək sizi. Thank you.
dağlar, nağıllı koca dağlar. Qoynumda bir ceyranım var, qoyma ki qaça dağlar. Of çözde dolan gəz, günah etmə amandır. Burada her gözəllik bir Azərbaycandır. Dağlar, dağlar, ay uca dağlar, nağıllı qoca dağlar. Qoynumda bir ceyranım var, oyma ki qaça dağlar. Of çözde dolan gəz, günah etmə amandır. Burada her gözəllik bir Azərbaycandır. Təşəkkür edirik. Çox sağ olun, gözəl ifaya görə. Buyurun, əyləşin. Bu ifa haqqında siz danışdınız qısa olaraq, amma məncə hələ danışılacaq çox şey var burada. Çünki burada digər alətlər də vardı, yoxsa siz idiniz? Bəli. Gəlin elə qısa fasilədən sonra bu barədə danışaq. Qısa fasilədən sonra yenidən bir aradayıq, gözəl ifalarla səslənəcək.
İfa eləmişsən, amma bu mahnını bizim Qızıl Şlyager, Faiq Ağayev, xalq artisti, yəni o möhürünü vurmaq məsələsi də, yəni çox gözəl ifa eləyib. Ondan sonra yəqin ki, icazəsini almışsan. Təbii ki, birinci Faiq Ağayevə yazmışdım. Dedi, demonu hazıra yolla, icazəyə baxarıq dedi. Mən də hazırladım, yolladım demonu. Bir saat hazırlamışam demonu. Çox sağ ol. Hazırladım, yolladım dedi, okey dedim, bəs Gövhər xanımdan da icazə almaq istəyirik biz. Dedi, narahat olma, sən işləri həll elə, Gövhər xanımdan görüşərik. Sonra hər şey hazır oldu, elə klipi də götürdük, getdik Gövhər xanımdan görüşdük. Gövhər xanım da çox bəyəndi, çox dəstək oldu, hər ikisi çox dəstək oldu, hər ikisinə çox təşəkkür edirəm. Bəli, elə biz də təşəkkür edirik. Oradan da, bax, sənətkar olmaq bu deməkdir. Əlbəttə ki. Çünki o özünə arxayındır, bax, bayaq dediyimiz məsələ və gənclərə də kömək olmaq, dəstək olmaq məncə həmişə vacibdir. Mən nə qədər eləsək də, yəni, Faiq Ağayev mahnının möhürünü vurub zətən. Amma yeni yanaşma var da burada, yeni yanaşma sezilir, duyulur. O versiyada gözəldir, bu versiyada bir başqa gözəldir əlbəttə ki. Çox sağ olun. Mərdan, biz Türkay xanımla, Nurlandan da o canlı ifanı dinlədik, eşitdik. Bəs mümkün olacaq Mərdan da bizim üçün canlı ifadan qorxmaz? Mərdan canlı ifadan qorxmaz məncə. Şübhəsiz ki, bax. Yəni, sistemimiz olmadığına görə elə deyirik, ne Mərdan da canlı ifa eləsin? Hə, Mərdan. Oxuya bilərik, hə, onu da. Daha ritmik belə. Ritmik. Hə, məncə, hə? Elə olaraq asa var. Məncə də səhər səhər. İstəyən sənsən, sənin istəyibə görə olsun. Hə, olsun ritmik bir ifa. Ritmik olsun. Aha, xalq mahnısı hətta. Xalq mahnısı. Yaxşı olmasa xalq. Əslində, bilmirəm. Mərdandan asıldı o. Şey oxuya bilərik. Nəyi? Taleyim gəl. Aha. Lay, la, la, lay, la, la, lay, la, la. Biz də sən kimi eləyək. Qəlbimi açmadım heç kimə, heç kimə mən yan Yan bir şimşək kimi Ömrümdən keçkinən, keçkinən, keçkinən sən yan İl ötdü, ay keçdi Qəlbimi açmadım heç kimə, heç kimə mən yan Yan bir şimşək kimi Ömrümdən keçkinən, keçkinən, keçkinən sən yan Fəsillər adlandı, könüllər odlandı Sevənlər şadlandı, bəs mən Neynim, neynim, gəl, taleyim, gəl Gəl məni qurtar bu hicran əlindən Vay Zadəni də beləcə almış olduq. Allah rəhmət eləsin. Dostlarımızın istedadına söz yox. Canlı ifa, yəni istənilən bir ifanı təqdim edirlər. Və o qədər də, yəni hazırlıq görmədən belə bir-birini də müşahidə etməyə də bacarırlar. Bu istedadın nəticəsidir. Bir sualımız var. Bugün biz tamaşaçıları da ünvallamışıq onun. Mərdan elə baxdı ki, yəni görəsən, bu nə sualdır? Mən də düşündürdüm. Əl çatmaz arzunuz nədir? Yəni müxtəlif arzu istəkləri yazdılar. İndi bəzi tamaşaçıların arasında elə oldu ki, qarışdırdı onu məqsədlə. Kimisi dedi ki, məşhur telefon markasının ən son modelini istəyirəm. Hansı avtomobili alın? Hansı avtomobili? Bax, bu əl çatmaz deyil, məlum məsələdir ki, bunu əldə eləmək olar haradasa. Sualı niyə belə geniş ünvanlayırıq ki, siz formalaşdırasınız? Kirləşirəm ki. Əl çatmaz arzu sizin üçün nədir? Müxtəlif cavablar gəlir və sizin də cavablarınız bizə maraqlıdır. Kimdən başlayaq? Kim hazırladı artıq cavabını? Mən deyərdim ki, insan həyatında, yəni insanın arzuları çox olur. Çox sonsuz arzuları olur, xəyalları olur. Və mən özüm hər zaman düşünürəm ki, mən arzu deyməzdim buna, istək deyərdim. Ən böyük səhnələrdə olmaq,
Azərbaycanı bütün dünyada təmsil etmək. Bu sizin arzunuzdakı məqsəd. Əl çatandır. Əl çatandır. Bu məqsədləriniz. Hətta mən deyərim ki, yaxın illərdə baş verə biləcək bir istəkdir, məqsəddir. Yəni, bir musiqiçinin məncə istəyi, arzusu ancaq səhnə ola bilər. Yaxşı, bəs belə eləyək. Uşaqlıqda nə arzunuz olub? Mən bunu müsahibələrimin birində də Səs Azərbaycanda vurgulamışam. Mən evin ilk nəvəsi olmuşam. Və kiçik yaşlarımdan hər zaman demişəm ki, mən böyüyəndə çox böyük adam olacam, məni hamı tanıyacaq. Və bizim çox ailədən yaxın bir insan var, TV əməkdaşıdır bizim dövlət kanalımızın. O bir gün efirlərin birində, hətta mənim video lentlərim də var, Nurlana deyib ki, Nurlan, bəs onun körpəliyi mənim gözümün qabağındadır. O uşaqlıqdan Türkiyə deyir ki, mən böyüyəndə çox böyük adam olub və ona halaldır. Həqiqətən də o öz dediyini elədi. Demək uşaqlıq arzunuz reallaşır. Uşaqlığınıza sadiq qalmışsınız. Bu ən vacib məsələlərdən biridir. Nurlan, siz... Əl çatan arzudur əslində, amma ki, biraz çətin nail olası arzudur. Məsələn, mən ümumiyyətlə bu... Milli alətdən keçid eləyəndə alternativ musiqi janrlarına bir filmə baxmışdım. Ray Charles'ın filmiydi. Atlantic Records var. Türk. Aha, Türk də adını da qeyd elədi dostumuz. O Amerikada, yəni çox böyük belə deyək də blues caz ifaçılarının dünyaya tanıtımını həyata keçirdən bir böyük bir production Atlantic Records-u yaradıb. O vaxtdan düşünürüm ki, əgər bir Türk biz də Türk sayılırıq da, onu yaradıbsa, niyə Amerikada, məsəl üçün də, uşaqlıdan mənim arzum olub ki, Zafarlinski production o versiyası olsun və bizim ifaçılar, bizim milli musiqimiz, muğamımız orada təbliğatı, necə ki, blues Afro-Amerika janrı idi, gəldi Amerikada məşhurlaşdı, niyə də Azərbaycan muğamı orada dünyanı fəth eləməsin? Nə gözəl. Çox gözəldir, arzu istəyir və yəni mümkün olan biri. Mümkün olan biri. Sadəcə birazcık. Mərdan sıra sənə çoxdur. Məndədir. Mən musiqi barəsində həqiqətən çoxdur arzularımız. Amma bir arzum var ki, bilirəm ki, bu həyatı boyu heç vaxt reallaşmayacaq. Mən Yüpiterdə sambar çayı içmək istəyirəm. Bu da əl çatmaz arzudur. Bu əl çatmaz. Marsda olsaydı bəlkə də. Mən Marsa fikirləşdim. Sonra Marsa getmək... Ay olsaydı deyərdim haradasa. Gedə bilirlər, amma Yüpiter mümkünsüz olmaz. Belə mümkün olan arzularım nə dayım? Mümkün olan arzularım. Mümkün olan arzularım. Maraqsız sambar çayı istəyir, ha? Sambar çayı içməkdir. Mümkün olan arzularım. Mümkün olan arzularım da elə musiqi üzərindədir, həqiqətən də. Çünki mən onlarda da hiss elədim, məndə də elədi ki, biz həyatımızı musiqi üzərindən qurmuşuq. Səhnədir, istək arzu səhnədir, böyük səhnələr. Böyük səhnələr, böyük konsertlər. Və yəni mən bunu hər zaman deyirəm, biz indi bu dünya zaten əbədi bir dünya deyil. Biz, Allah gecindən versin, köçüb gedəndən sonra da gələcək nəsil bizim ifalarımızı, bizim mahnılarımızı yaşasınlar. Davam eləsinlər, bizi xatırlasınlar. Budur. Ay, Mərdan, çox belə kövrək notlarla yetinləşir. Belə ağırlıq gəldi mənə. Yox, reallıqdır, sadəcə bir ağırlıq gəldi. Reallıq bəzən bəzən ağır olabilir. Amma bunun fərqində olub da həyatı daha doya-doya yaşamaq lazımdır. Səmərəli yaşamaq lazımdır. Ümumiyyətlə, yaradcı musiqiçiyə arzular haqqında məncə sual vermək biraz çox cavablar olur. Çünki qarşısına qoyduğu ən yüksək məqsədə çatandan sonra yenə növbəti bir layihəni fikirləşir. Çünki yaradcı musiqi üçün arzusu, səhnə fəaliyyəti bitib tükənmir. Əslində bizim arzumuz deyildi, məqsədimiz idi ki, bugün burada olaqsız ifalarınızı təqdim edin. Bundan çatdıq və sizlə sağollaşırıq. Çox sağ olun, çox təşəkkür edirik. Çox sağ olun, dostlar. Xoş oldu sizlə. Bəli, izləyicilərimizlə də sağollaşırıq. Bütün arzularınıza, bu müqəddəs ayda dualarınıza amin deyirik. Arzularımızın gerçəkləşməsi məncə niyyətimizdən asılıdır. Niyyətimiz təmiz olsa, mütləq ki, bütün arzularımız da gerçəkləşəcək. Bəli, çayınız da finaldan olsun. Baş sponsorumuz Final Çayı təşəkkürümüzü bildirir. Artıq 30 ildir ki, həyatımızda olan Final Çayı öz keyfiyyətini qorumaqla bir klasikaya çevrilib və ölkəmizin bütün bölgələrində sevilərək içilməkdədir. İllərdir dəyişməyən keyfiyyəti və dadı ilə Final Çayı doğrudan da klasika olmağa layiqdir. İllər ötsə də insanlar və məkanlar dəyişsə də Final Çayı ilk günkü keyfiyyətini, orijinallığını, ləzzətini və təbiliyini qoruyub süfrələrə dad qatan özəl günlərimizdə, söhbətlərimizdə sirdaş olan bölgəmizdə.
ölkəmizin bütün bölgələrində sevilərək içilən final çayı öz dolğun bergamot ətri və dadı ilə çay sevərlərə fərqli hisslər yaşadan yeni Ultra Earl Grey çeşidini təqdim edir. Təbii bergamot ətri çaya xüsusi qeyri-adi xoş ətir və dad verməklə yanaşı nostalji anlar da yaşadır. Final çayı o bir klassikadır. Bugünlük bu qədər və Nigarın da sonunda təşəkkürü var. Bəli, geyimim üçün Memar Əcəmi metro stansiyası yaxınlığında olan Podium Parka çox təşəkkür edirəm bu gözəl geyim üçün. Hətta bunu özüm üçün də alacağım, çox bəyənmişəm. Sizin də ürəyinizcə nədirsə gedib ala bilərsiniz. Sağollaşırıq sizinlə, özünüzü və təbiəti qoruyun. Bəxtəvər olmaz da dedi.